Biraz mədəni saygı olmağı bacaraq. Yaşlar var da hələ çıxardırsam, cəmat baxır. Görməmişliyinə nömətidir. Allaha qurbanım, arzuma çatdım deyir. Heç musiqi təhsiliniz yoxdur. Çox uzun zaman lazımdır Rəhimin yəni məşq eləməsi üçün. Hey, sən elə gəlin. Şovun qonağı Murad Dadaşovdur. Alqış eləyəndə bir alıcı gəlir. Nə yaxşı, evdəsin. Mənə nalayiq döyüşlər yazırlar. Əlxanın o həddi yoxdur ki, qayıtsın desin. Əslində, sən nə demək istədiyin, fərqi yoxdur, nə ilə səçməyin? Mən çatmadım. Murad Dadaşov çatmadım. Yılarca zəngi. Bütün bunlar açıq pəncərədə. Pəncərəniz xeyir yaşasın, hər vaxtınız xeyir olsun. Bundan sonra hər həftənin bazar günü mən Rahi Sayıdoğlunun və həmkarım Nazim Xəlloğlunun təqdimatında sizi çox möhtəşəm bir şov gözləyir. Mənim üçün aparıcılıq təcrübəsində ilkimdir bu. Bəli, çox həyəcanlıyam, amma əmin edirəm ki, yaxın 2 saat ərzində bizdən ayrılmayasınız. Bəli. Çox gözəl, çox maraqlı bir şov sizi gözləyir. Bura açıq pəncərədir. Hər həftənin sonları biz sizi pəncərə ilə qarşılayırdıq. Pəncərəni sizin üzünüzə açırdıq. Bundan sonra hər həftənin bazar günü səhər saat 10-dan 12-yə qədər pəncərəni daha geniş açacağıq. Ona görə də bizə yaxın əyləşin, bizə diqqətlə baxın. Rahil, üzr istəyirəm və biz ikimiz də deyilik studiyada. Əlbəttə, tək deyilik. Bizimlə birlikdə DJ Rufdur. Səsin gəlsin, DJ Ruf bizimlədir. DJ Rufla yanaşı burada. Çox maraqlı dostlarımız var, tamaşaçılar var. Özünüz alqışlayın, xahiş edirəm. Qısaca format haqqında məlumat verək. Qısaca format haqqında məlumat verək. Sosial şəbəkələrdə, sosial mediada maraqlı nə varsa, bundan sonra siz açıq pəncərədə görəcəksiniz. Bir sözlə, sosial mediaya biz nəzarət edirik. Bəli. Bura sosial şəbəkələrin mərkəzidir, paytaxtıdır. Amma icazə ver, səninlə razılaşmayayım. İndidən sözümü kəsir. İndidən sözümü kəsir. Çünki təkcə sosial şəbəkə qonaqları olmayacaq. Burada sosial şəbəkədən tanınan insanlar olmayacaq. Real ulduzları da görə biləcəksiniz burada. Əlbəttə. Hər bir tamaşaçı bizə baxsın, hər kəsə maraqlı olacaq, nəsə olacaq bu şovda. Yaş, yəni hər bir yaşa uyğun biz burada qonaqlar dəvət eləyəcəyik. Ən əsası çalışacaq ki, sizə maraqlı olsun. Məncə, ilk qonağımızı məncə dəvət eləmək olar. Əgər hazırdırsa qonağımız, biz dəvət eləyə bilərik. Bəli, qısaca məlumat verək rahilik qonağımız haqqında. Bu insan, tam səmimi deyəcəm, indi deyəcəklər, aparıcılar çağırdığı qonağı belə tərifləyir. Vallahi billahi tərifləmirəm, tam səmimi deyəcəm. Bu insanı mən 10 ildən çox tanıyıram. 10 il var yoxsa yox? 10 il olar tanıyıram. Həqiqətən də bütün müğənnilər bir yana, o bir yana deyə biləcəyiniz bir şəxsdir. Özünə məxsus aurası var, özünə məxsus tərzi var. Musiqilərindən geyiminə qədər tamamilə seçilən, fərqlənən bir insandır. Bu insan kimdir? Bu insan Azərbaycanın megastarı Rəhim Rəhimlidir. Bravo! Yeah.
şovumuzun qulağında buyurun əyləşin. Möhtəşəm olan nədir? Möhtəşəm olan tərzinizdir. Səhnədə yaratdığınız möhtəşəm olan alqışlardır. Əlbəttə, əlbəttə. Yeni proqramımız mübarək. Təşəkkürlər. Sonunda ben sizi bir arada görmək olur. Dostlar, mən sizə bir söz deyim. Bu çocuklar, niyə görə çocuklar deyiləm? Mən dost bir kanalda uzun illər 5-6 ilə yaxın bir layihənin başında durdum, rəhbərlədim. Və eyni zamanda hər axşam, həftə içi axşam saat 9 tamamlarında bir dostum oxu, tapdo, cürbəcür layihələr apardım. Və səhv etmirəmsə, ikinci sezon idi ya, üçüncü sezon? Neçənci sezon? Birinci sezondan biz başlamışıq sizinlə. Hə, yox. Bəli, 2008-ci ildə. Bəlkə deyəsən, proqramda siz aparmış. Mən orada şey yox. Hə, bu cür uşaqlar gəldilər və bunları redaktorumuz Arif dedi ki, Rəhim, çox istedadlı uşaqlar var. İnan mənə ki, onların gələcəyi çox parlaqdır, görəcəksən. Mən onları görən kimi və dedim ki, uşaqlar, başlayırıq çalışmağa. Və bir neçə il bərabər çalışdıq. Sonra bu satqın. Sonra bu bir şey satqın. Məni atdılar, qoydular tək. Getdilər, artıq fıxtələşdilər, profesional oldular. Sonra Rəhim özünə yeni komanda tapdı. İzyardan çıxdı. Əlbəttə. Yox, əstəfələ, sizin yeriniz bambaşqadır. Sizdən sonra çox uşaqlar gəldilər, getdilər. Amma sizin yerinizi heç kəs verməli, dostlar. Bəli, təşəkkür edirik. Sizin də yeriniz var bizim ürəyimizdə. Ona görə ki, ilk verilişimizin əli ilk qonağıdır sizsiniz. Bəli, çox sağ olun. Təşəkkür edirəm. Həm ürəyimizdə, həm burada. Buyurun, əyləşin. Amma proqrama deyil, adam çağırmışsınız ki, mövzu, yəni mən biraz həm uzaqam və eyni zamanda da həm də yaxınam. Bizdə əslində sosial şəbəkələrə çox yaxın insanlar da olacaq. Elə onu düşündük ki, biraz da sosial şəbəkələrdən uzaq insanlara da yer verək. Ümumiyyətlə, status nədir Rəhim Rəhimlinin? Ümumiyyətlə, sosial şəbəkələrdə Rəhimlinin status nədir? Online yoxsa offline? Yox, ümumiyyətlə, mən sizə bir söz deyim. İnternet sərbəstdir. Şəbəkə də deyim sizə ki, mən şəbəkədə oluram, oluram şəbəkədə. Yəni ki, demeyim sizə ki, ümumiyyətlə, bir xəbərim, heç bir şeydən xəbərim yoxdur. Amma bunun yolları vardır. Yəni, mən özüm şəxsən bir şeyə tıklamıram, bir şeyin kommentini özüm oxumuram. Sadəcə olaraq dostlar, tanışlar, çevrəmizdə çalışdığımız komanda gün ərzində mənə neynilər rahil mesaj yolluyurlar ki, filan kəs filan sözü dedi, filan kəs filan yerdə filan hadisə oldu, yangın oldu, filan. Özüm, demək, belə çıxır ki, şəbəkədə offline-am, amma bilgi içərisində, yəni online oluram. İnstagramda Rəhim Rəhimlinin adına olan official page var. 18 mindən çox izləyicisi var. Amma heç kim izləmir. Nə çoxdur. Bilmirik, Rəhim özü işlədir bunu, yoxsa yox? Özünüz izləmirsiniz heç kim. Yox. Mən sizə bir söz deyim. Mən ümumiyyətlə, heç bunu açmaq fikrində də deyildim. Çoxdan uzaq idim. Mən ilk proqramlarımıza mən çox yaxşı xatırlayıram. Siz də hətta şahidsiniz. Çünki sizlə bərabər başladıq bu aləmə. Çünki mən deyərdim ki, hətta Azərbaycanda üzvə demək olmasın, Rahil, bu sosial şəbəkə, internet, bu cür profillər, bu haqda çox bilgiləndirən insanları, fəyatını, insanları, bilgiləndirən insanları, hər hansı bir kanalda olsun belə, sənin simandır və mən sənə deyim ki, səninlə bərabər başladı. Yəni, biz proqramımızda ilk Facebook, işte məsələn, qonağımız bugün Brilliant xanım Dadaşvadır, məsələn, Sabah Günxanım Kazımovadır, suallarınızı bizə Facebook vasitəsində yollayın. Yəni, biz Facebook-u ilk televiziyada tərənnüm edən və insanlara bilgiləndirən biz olduq və eyni zamanda da DJ. Necə oldu sonra biz qərara gəldik? Bu da dedilər ki, Rəhim, ən azından mən də WhatsApp-ı ümumiyyətlə yeni öyrənmişəm. Mən yalan olmasın uşaqlar, Allah şahid edirlər, 6-8 aydır ki, WhatsApp-dan istifadə edirəm. Amma bunun nə qədər rahat və konfortlu olduğunu öyrəndim. Amma mən bir şey anladım, dostlar. Bu çox bağlılıq yaradır. Aha, elə növbəti sualımız da olacaqdır. Sosial şəbəkələrin verdiyi daha çoxdur, yoxsa aldılar? İnsan necə ki, gün ərzində yemək yiyir və ziyyata saxlayır, deyək ki, mən iki tatlı ziyyatolukum deyib ki, iki dənədən artıq yiyə bilmərəm. Bu da belə bir şey olmalıdır. Sanki iki saat içərisində sən yalnız və yalnız bundan istifadə edə bilərsən. Hə, gələn zənglərə bəli, xeyir cavabını verə bilərsən. Amma istifadə etmək qaydaları var. Məncə bir insan, bu mənim şəxsi fikrimdir, saygı duymaq lazımdır. Bir insan saat, yəni iki saatdən artıq istifadə etməməlidir. O cümlədən deməli, mən ümumiyyətlə yarım saat, 45 dəqiqə istifadə edirəm. Bəli, bu mövzuda rəhmələ... Hətta olur ki, dostlar, üzr istəyirəm, lazım sözünüzü kesirəm. Hətta olur bilir ki, mən 3 günlərlə, 5 günlərlə girmirəm, yəni daxil olmuram. Yəni, göndərilən xəbərləri belə oxumuram.
Bəli. Göndərilən xəbərləri belə oxumuram. Hə, acil bir şeylər olursa, hə, anında vardır dostlar məsələn. Yazırlar ki, xəbərim var, filan kəs Bakıya gəldi, getdi, filan filan. Bunları ancaq dostlar vasitəsilə öyrənirəm. Mən heç bir saytlara filan. Yox, vaxt var, açığım deyim sizə, vaxt var. Məsələn, mən daha çox məsələn onun əvəzində televiziyada daha bu xəbərləri izləməkdən daha böyük zövq alıram. Açığını sizə deyim ki, nəinki, çünki mən bunların bəzilərinin yanlış olduğunu şahid oldum. Həm də bizimlə, mənim özüm şəxsi, özümlə bağlı xəbərlərdə. Bəli. Mən bunu nə qədər yalan, yanlış və bunu necə insanlara göstərmək, necə insanları bilgiləndirmək, yazılış qaydalarını belə və ada baxırsan, tamam başqa bir şeydir. Tıklayırsan, oxuyursan, tamam başqa anlam kəsb eləyir. Və ona görə insanları aldatmamaq üçün, yəni mən hər zaman deyirəm ki, bəzi jurnalistlərimiz var ki, çox üzr istəyirəm, yəni öz işlərinin professionalları deyillər. Və ona görə də internet aləmində də özəlliklə bu saytlar ki, çox alıb və onlar da daha çox yazırlar. İndi bu saat daha çox qəzetlərdə deyil də, daha çox internet aləmində onlar fəaliyyət göstərirlər və ona görə o yazıları oxumuram. Heç mən kommentləri belə oxumuram. Mən bu yaxınlarda anam mənə qayıtdı, dedi ki, oğlum filan mahnının çıxdı və onun haqqında da tamaşaçılar, dinləyicilər heç də yaxşı sözlər yazmadılar. Deyirəm, sən haradan bilirsən bunu? Deyirəm, əksinə mən küçədə gedirəm və yaxud da bayırdə, bacada, dostlar, tanışlar proqramlarda mənə deyirlər ki, məsələn, filan mahnınız zövqümüzə oxşadı. Deyir ki, niyə kommentlərdə mən oxudum? Dedim, sən komment oxuyursan, anam. Dedi, hə, oxuyuram. Deyirəm, sən niyə oxuyursan ki? Amma bax, komment oxumaq olar. Amma bilirsən necə komment oxumaq olar? Sən görsən ki, o kommentlərdə bəzən nələr yazırlar. Və bilirsiniz, mən bu yaxınlarda öyrənmişəm ki, məsələn, bizim Azərbaycanda, Facebookda, səhv etməmişəm, bunu sən daha yaxşı bilərsən, Rahil qardaşım. 700 minə yaxın sırf Facebook izləyicisi vardır. Bəli. 650 mindən 700 minə yaxın. Dəyişir rəqəm. Yalnız, aha, dəyişir. Amma öz fotoları, öz ailə şəkilləri və bilgiləndirən, öz adreslərini qoyan. Amma minlərlə, yüz minlərlə saxta profillər vardır. Və bu saxta profillər sənin, çox üzr istəyirəm, səninlə danışmayan, küsülü olan bir insan da ola bilər. Sənin rəqib, sənətçi dostların fanatları ola bilər. Bu, sənin illərdir mübahisədə olduğun, bilməm. Yəni, bu cür insanlar ola bilər. Bəlkə Rəhmin də saxta profili var və gizli-gizli izləyir başqa adına. Yox, olub amma. Olub. Mən sizə deyim, Facebook vaxtında, o zaman bizim şovumuz vaxtında bir dənə var idi. Əsas proqramımıza uyğun email.ru biri var idi. Siz izləyirdiniz, hətta səhv etmirəmsə. Siz baxırdınız o profilə. Amma bir dənə də sizi izləmək üçün, sizi də güdmək üçün mənim özüm. Çox böyük bir etraf. Bunu etraf edeyim. Bir dənə də mənim özümünki var idi. Onu bir Arif bilər. Bir də mən bilərəm. Yaxın idi. Bəli. Rəhim adının biraz qısaldılmış forması idi. Amma bağlıdır artıq. 5 ildir, 7 ildir istifadə etmək. Rəhimlə mən bir şeydə razılaşdım ki, doğrudan sosial şəbəkələr çox vaxt itkisidir. Baxmayaraq, günün 80%-ini sosial Mən elə hesab eləmirəm. Keçirir. Mənə elə gəlir ki, çox böyük. Neyi hesab eləmirsən? Mənə bir rayın. Sosial şəbəkələr bugün artıq reallığın daha böyük, belə deyək, əksidir. Yəni, reallıqda nə varsa ondan daha çoxu sosial şəbəkələrdə var. Xəbər istəyirsən orada var. Haqlısın. Daha yalanı həm də. Ümumiyyətlə, yalan real həyatımızda da var. Yaxşı, sən bunun bizə faydalarını dedin. İndi zəhmət olmasa, Rahil müəllim, siz bizə bunun zərərini və çox böyük bir vaxt alır insanlar. Razıyam, bunun zərərləri təkcə vaxt deyil. Hörmətli yoldaşlar, hörmətli dostlar, bunun zərərləri çoxdur. Necə ki, real həyatda pis fərdişlər, pis zərərlər var. Sosial şəbəkənin də pis tərəfləri var. Amma insan özü ayarlayır ki, zərərli tərəfindən istifadə etsin, yoxsa yox. Görürsən, adam yalan yazır, blok elə getsin. Yaxşı, onun sözü nədir? Mən bu yaxınlarda bir dostumun övladına, 3-4-5 yaşında övladına telefonunu verib oyun oynadığını görəndə və oyun deyil də bu başqa bir sayta girib orada olaraq, bəzən özünüz görürsünüz, şahidlər, gənclərinizi görürsünüz. Hər hansı bir çox üzr istəyirəm, nalayiq bir saytlar falan olanda o uşağın orada anlayışsız olduğunu görüb və baxanda ona sözü nədir? Valideyn nəzarət edəməlidir. O zaman valideyn 24 saat uşağını güdməlidir. Uşağın əlinə, mənim qardaşım övladlarım oğlunun əlindən, Faiqin əlindən. Məsələn, hər zaman telefonu güclə alırıq. Neçə yaşı var? Ya da ki, Selinin, böyüyün 9 yaşı var, kiçiyin daha 3 yaşı var. Onların telefonun istifadəsi üçün çox tez deməklə gəlir ki, yəni valideyn xüsusi nəzarət olmalıdır burada. Məncə, daha çox işi olan və həyatdan daha çox zövq almağı bacaran insan, Rəhimin dediyi kimi, 45 dəqiqə, 2 saat, 3 saat, yəni gün ərzində sosial şəbəkələrə nəzər yetirib də oradan çıxırlar. Mən sizə bir söz deyim. Mənim çox çevrəmdə
vardır, bəli, normal insanlar da vardır. Və onlar ümumiyyətlə telefondan istifadə edən insanlar, nəinki internet, telefondan istifadə edən insanlar mənim çevrəmdə çox azdır. Yəni, bəli, xeyir, yalnız işini görmək üçündür. Dünyadan xəbər tutmağın digər yolu da var, saytlar. Yəni, o saytlara girib dünyanın istənilən yerindən istənilən xəbəri də yəni, sən ala bilərsən. Bir şey deyim, bizim sosial şəbəkələrlə bağlı qonaqlarımız çox olacaq burada, yəni veriliş proyektimiz boyu. İstəyərdi onlardan bəzilərini dəvət edir, Rəhim burada olmuşkan. İstəyərdi birinci monitora diqqət edirək. Mod page yazır, nənə babanla evlənməsəydi, necə oğlana ərə getmək istəyərdin? Yaxşı oğlana. Yaxşı oğlan necədir sənin üçün? Yaxşı olsun, maşini olsun, vandı. Başladı. Məktəb vaxtı dərsdən qatmışsan, ne? Bu qədər. Çox. Sən 14 yaşında evlənməmişsən, sən necə dərsdən qatmışsan? Qaçırdım, dedim, evdə xora bişirirdim. Mənə işdə gələr, çay içər, xora istəyər. Neçə yaşa qədər yaşamaq planı var? Mənim. 78 yaşım var, indi... Məndən olsa 200 il. Yeni sosial media fenomeni var. Bəli, bu insan. Amma mən sizə bir söz deyim, çox üzr istəyirəm. Şəxsən mən belə sözləri rastıma çıxsa baxmıram. Baxmırsınız. Baxmıram. Çünki yaşlı bir xanımla, nənə ilə məsələn, oturub da, ay nənə, sən 14 yaşındaykən necə bir, çox üzr istəyirəm, biraz şeydən kənara çıxacağım, necə bir kişi istəyərdin və yaxud da filan. Bu cür mövzularla söhbət edilmir. Nə bilim, bu mənə biraz ayıb gəlir yəni. İstəyirəm ki, elə ürəyinizi həmin şəxslərə açasınız. Çünki Sərraf... Demə ki, nənəni getirmişsiniz. Sən deməli, bu boyda Azərbaycanda bir insan tapmadın, sorğu suala tutmağa, nənəni gəldin sorğu suala tutdun, hə? Sərraf və nənəsi özü təqdim eləsin zəhmət olmasa, Rəviyyə. Rəviyyə Kərmova. Bəli, bəli, Rəviyyə Kərmova. Sosial mediada yeni fenomendir bu, cütlük belə deyək. Biz hər cür cütlük görmüşdük. Qardaş-qardaş, bacı-bacı, rəfiqə, sevgililər. Amma nəvə, nənə, bu ilk dəfədir rastımıza çıxır. Niyə bizim show biznesimizdə də var? Kim idi ayalı? O gün rastıma çıxmışdı. Abbas Bağırov nənəsi ilə daim sujetlər paylaşın. Sərraftan sonra məşhurlaşır artıq bu trend. Bəli, bəli. O videolardan sonra gördüm, o həddə mənə etiketləmişlər ki, səndən götürürüm. Artıq sosial şəbəkələr o həddə çatıb ki, təkcə gənclər deyil, hətta nənələrimiz də artıq orada görürlər. Bəli, yaşın nəsil də oradadır, fəaldır. Başlayıb, bəli. Sərraf çoxu deyir ki, nənənin üzərindən özünü reklam edirsən. Bu fikirə necə münasibət bildirərdin? Yəni, doğrudanı belədir. Yəni, doğrudanı belədir. Mənim üçün bir problem yoxdur, yəni. Yəni, itiraf edir. Nənənin ağbəşək vaxtında, yəni, belə deyək, üzərindən reyting götürürsən. İnsanlar səni tanımağa başlayır. Həm də nənənin hesabına. Razılaş ki, dostunla video çəksəydin, o qədər də maraqlı olmazdı. Bəli, çəkmişim də heç maraqlı olmamışdı. Və salam, etiraf edir adam. Və bizə çox maraqlıdır. Nənə ilə söhbət edir. Bəli, bəli. Nazım, buyur. Nəyin doldu? Nənə, qurbanın səs, siz bilirdiniz ki, sizi çəkib və bütün Azərbaycana, millətə, dünyayı göstərəcək. Bilirdiniz. Və siz özünüz də istəyirdiniz ki, bir tanısınlar sizi. Nənənin canında. Ay, maşallah. Elə insanın xüsusiyyətlər var ki, onlar ömür boyu insanı tərk eləmir. Bəli, bəli. Uşaqlığından tal qazanır. İndi nəyə sosial şəbəkələr nənənin bu yaş dövrünə düşüb? O demək deyil ki, orada olmamalıdır. Olsaydı Facebook 50-ci illərdə, 60-cı illərdə nənə gözəl şəkillərini profilə qoyardı. Mən inandırım ki, nənə Sərrafı... Hətta mesaj yazan tanımadığı oğlanları blok eləyərdir. Bəli, mən inandırım ki, nənə Sərrafla eyni yaşda olsaydı, ondan da yaxşı Facebook işlədərdi. Ondan da yaxşı izləyicisi olardı. Amma hər şey əsas gec də olsa, yəni buna nail olub. Neçə yaşınız var, nənə? 39-cu il təvəllüdür. Bəli, 39-cu təvəllüddür. Və Allah ömür versin. Çox gözəl məşhurluq əldə eləmişsiniz. Qoruyun bu məşhurluğu. Valla...
Hesablayın da Rəhim. 78 olacaq. Bəli, 78 olacaq. Ay maşallah. Rəhim, deyirəm ki, Rəhim, çoxlarının gənclikdə əldə edə bilmədiyi məşhurluğu adam 78 yaşında əldə eləyib. 79 yaşında əldə eləyib. Bütün Facebook sizdən danışır. Bundan sonra bizim verilişdən sonra daha böyük camiya, daha böyük izdiham sizdən danışacaq. Sərraf, təzyiqlər olunmu qohum əqrabadan ki, ay oğul. Çox mənə maraqlıdır. Bu yaşda arvadı hələ çıxardırsam, cəmaat baxır. Dost var, bir ata, var. Ana, əmi, dayı. Belə deyim də, yəni 80% dəstək olur, 20% təzyiq. Nə deyirlər sənə? Konservat adamlar yəqin məsələn, elə bilini blok eləyib gəlmişəm bura. Qohum əqrabanızdan kimisən, blok eləmiş. Qohumlarla bacarmaq çətin məsələ. Ümumiyyətlə, Facebookda qohumlarını blok eləyən bir xeyli insan var. Adam rahat şəkildə bir ortamdan foto paylaşırsan, bir də görürsən, dayın altından yazır ki, ay oğul, nə gəzsən orada sən? Sən nəyinə lazım, mən nə gəzirəm orada? Yəni, gözləyə görə nənədən soruşaq ki, əlbəttə. Rəfiqələri qohum əqrəbə qonşular nədir nənəyə? Maraqlı. Nənə nə dedilər sizi görəndə? Laf yaxşı, təriflədilər, yaxşı. Aha. Nənə, sizə qurban, yazı pozmayı bacarırsınız? Gözüm görmürüm, yazıram. Amma imza ata bilirsin, avtoqraf ata bilərsin. Yəni, tamaşaçılar yaxınlaşacaq, avtoqraflar istəyəcəklər sizdə. Nənə, imzanı atacaqsın. Məncə Sərrafın köməkliyi ilə o imza ata bilər. Yəni prodüser var yanında, hazır. Bəli, Sərraf həm də onun prodüseri, doğrudan da. Nənə, sizin vaxtınızda sosial şəbəkələr yox idi. Sabah bir gün kimsə sənə zəng vurdu, dostum. Və dedi ki, nənəni klipdə oynatmaq istəyirəm. Özündən soruşalım, razı olun. Aa, bəli, bən. Yəni, videolar... Prodüser sənliyirsən. İşləri sən baxırsan da. Yəni, mən... İstər mənəm, amma özüm. Nənənə ölkəyi tanıdan sənsən. Bir dəqiqə dayan. Nənənə ölkəyi tanıdan sənsən. Və kimsə zəng vurdu və qayıt edir ki, nənəni hər hansı bir klipdə oynatmaq istəyir. Nənə sənin projəm. Qanarın nədir? Nənə sənin layihəndir. Yəni, nənə özü istəməsə heç vaxt oynatmaram da. Yəni, videolarda öz istəyinə. Yəni, hansı xoşuna gəlmirsə, o hissələri kəsirəm, özünə izlədirəm. Bəli, Təklifi gəlsə, çəkiliş, qəbul eləyərsən. Deyir, yox. Hələ qəbul eləyir, amma baxır klipin senarisinə. Və baxır onu kim dəvət edir. Bəli, baxır kim dəvət edir. Məncə Rəhim dəvət edirsə, bütün ayı yox. Nənə, mən sual vermək istəyirəm ki, sizin vaxtınızda sosial şəbəkələr yox idi. Bugün sizin nəvəniz sosial şəbəkələrlə uğraşır, töklər demiş, məşğul olur. Gənclər yəni burada axın eləyib, burada izdiham yaradı. Və sizin vaxtınızda nə var idi? Bu yox idi. Gənclər nəyə məşğul olurdu? Necə tanış olurdular bir-birlərlə? Necə ünsiyyət qururdular? Elə belədir. İnternet yox idi. Üzünüz tanış. Nənə hardandır? İki ocağını deyim, mən sənə deyəcəm. Hardandır? Lənkəran. Cənub zonasından. Ləvəngidin məskəni. Cənub zonasının salonlarınız var. Cənub zonasının uğun mahnı da xırda. Ruf, təşəkkürlər. Cənub zonasının xatırladan mahnı idi. Tam cənub zonasının məhtəşəm idi. Və həqiqətən də sən yalan olacaqsan, Sərraf. Bəli, bəli. Nənə Azərbaycanda bombayı partladacaq. Bəli, və... İstəyərdi musiqi məqamıdır. Bəli. Çünki enerji yığmışkən bu enerjini rəqsə, ifaya xərcləmək lazımdır. Bu ifa Azərbaycanın nə qaslarından gələcək? Rəhim Rəhimlidən. Studiyada xanımlar çoxdur. Xanımlar üçün gəlsin bu mahnı. Olsun, mənim elçilərim, qoy sizdən olsun, dərdimi o qıza siz.
edin dünya dağılmaz. Derdini o kıza, siz deyin kızla. Böyle düğün olmaz, böyle de dolmaz. Onsuz yüreğimde yaram salmaz. Bir yakşılık edin dünya dağılmaz. Derdimi o kıza, siz deyin kızla. Böyle düğün olmaz, böyle de dolmaz. Onsuz yüreğim yaram salmaz. Bir yakşılık edin. Nənənin fikri maraqlıdır. Yaman baxırdı nənə. Bəyim, nənənin fikri maraqlıdır, xanımla bağlı. Nənə fikri soruşun. 12 zamanlar qədər, qabaq belə yox. Belə şey yox idi. Özəlliklə Lənkəranda. Mənə elə gəlir ki, hər yaşın öz tələbləri var, hər yaşın öz istəkləri var. Bu yaşda bu gözəldirsə, yaş artdıqca başqa bir şeylər görür. Amma nənə, məsələ burasındadır ki, nənə burada stereotipləri qırıb. Adam öz yaşına uyğun olmadan... Nənə kreativ nənədir. Əlbəttə. Sosial medianı alt üst edir, fəth edir. Nənəyə bir sualım var, maraqlıdır. İndiki gənclər sevgilini özünə Facebookdan tapır, Instagramdan tapır. Sərraf da sabah birini vursa qoltuğuna gəlsə ki, mən bunu sosial şəbəkələrdən tapmışam. Qəbul eləyərsiniz mi? İnternetdən qız tapmaq nə qədər məsələdir? Mən tapsam internetdən qız qəbul eləyərsən. Nə də demokratik ailədir. Çox demokratik ailədir. Nə soruş Nənəsaq da soruşuruq ki, nənəsaq da ki, klipə çəkizən olar, deyir, özü bilər, deyir. Yox, kaş bütün müğənnilərimizin Sərraf kimi belə prodüser olardı. Bəli, bəli. Bir addım atmır, bir gəlmə artıq söz demir. Nənə, deyək ki, məsələn, siz canlını, qurban isə, məsələn, sizin o vaxtlar, məsələn, hasardan qonşunu görürdülər. Özü o vaxtda mənim yadımdadır da, mənim öz anamın nənəsi, xanım nənə. 13, səhv etmirəmsə, Ağdamda 14 yaşında ailə qurmuşdum. Nənə özü də 14 yaşında ailə qurmuşdum. Siz də 14 yaşında qurmuşsunuz. Bəs o vaxtlar, məsələn, bilirik də, necə tanış olurdular, qohum vasitəsilə və ya qonşular. Hamam, hamam. Hamam var idi. Hamam. Əsas hamam. Hamama gedərdilər. Elə hamamı dedin ki, elə bil hər həftə hamamdaymışsın. Nənə, indi məsələn deyək ki, sənin oğlun nəvən gəlir, qayd edir ki, mən o bildiyin o internetdə bir dənə qız Rusiyadan və yaxud da Almaniyadan və yaxud da tanımırsan, o zamanlar axı bilirdik, anası kimdir, atası kimdir, nənəsi kimdir, babası kimdir, hansı qanlandı. İndi gəldi, dedi ki, mən bir nəfəri görmüşəm, Yahudi qızıdır, İsraildə yaşayır, biz gedirəm onu götürüm, gətirəm. Özümə xanım edeyim. Elçilik də lazım. Ürək istəyən bir çəkirlər, özü biləcək. Bəli, bəli. Unikal nənədir, unikal. Unikal nənədir. Lazım olsa, heç bir əcnəbi yerli fərqi yoxdur, deyir. Sevgi azaddır, ürək istəyir, Amerikadan gətirsin, ürək istəyir. Elə bizim verilişdən də, niyə də yox, hər şey ola bilər. Sərraf gəncdir, 17-18 yaş. 18 yaşda artıq sosial şəbəkələrdə özündən söz etdirə bilib və bu gedişlə daha çox məşhurluğa yiyələnəcək. Ümid edirik ki, yaxından tanıdıqdan sonra Rəhim də ara sıra vaxtı olanda baxacaq nənə ilə Sərrafın videolarını. Bu anası yoxsa ata-anası? Ata-anası. Ana-anası biz? Rəhmətə gedir. Rəhmətə gedir. Babalar var, hansı baba? Rəhmətə gedir. Allah rəhmət eləsin. İnan, babanı da çıxardadılar ifrə. Yəni, Sərrafda o sürətlər ki, babanı da çıxardadı. Nənə, mən belə bir qərara gəlmişəm, qənaətə gəlmişəm. Mənə gəlir ki, kişi sağ olsaydı, Allah ölənlərə rəhmət eləsin. Yəni, kişinin yoxluğundan istifadə kimi çıxmır bu. Yəni, kişi yoxdur, azadlıq, sosial, internet. Kişi olsaydı, gününüz qara olardı bəlkə də. Kişi də fəxr eləyərdə, arvadı çəsəm mürəm. Əla cavabı. Söhbətimiz... Mənə gəlki nöqtə qoydu. Nöqtə... Nənəyə bax, deyir, Allaha qurban olum, arzuma çatdım, deyir. Şov biznesi tanıyırsan müğənnəri, sənətçiləri? Bu maraqlıdır. Tanıyırsan?
Kimi tanıyırsan, kimi beğenirsen, kim koşma gelir? Nadir Qafarzadəni tanıyıram. Səni tanıyıram. Adı nədir? Sonra başqa xanım sənətçilərdən. Tanıyıram, fikrim. Adından çıxır, bir dəcəsiz kömək edir, prodüser. Həyəcanlıdır. Yəni əlbəttə bu barədə və digər mövzular barədə biz növbəli verilişlərdə mütləq danışacağıq və istərdim ki, nənəni çox yormayaq. Əlbəttə. Sərrafıda çox sağ olun ki, onların yeni videoları var. Bəli. Məşq eləməlidirlər. Layihələri var. WhatsApp-a göndərsən bax. Mütləq göndərək. Sərraf təşəkkür edirik. Nənə təşəkkür edirik ki, çox sağ olun ki, gəldiniz. Çox sağ olun. Şərəf verdiniz. Davam edin, sükanı belə saxlayın. Yo, bir dəqiqə. Bu, hər kəs ki, bizim oxuduğumuz Nadirlə, Ramilə, başlanama damar mı? Çox gənclər, məsələn, parodiya ediblər, oynayıblər. Sən burada mənə söz ver ki, nənə ilə onu oynayıb bir videoya qoyacaqsən. İmkan olsa, yəni söz verirəm. İmkan eləmədə, hə? Yaxşı, belə. Sən valla bu Sərrafı görərsiniz çıxanda, Rav. Görərsiniz. Rəyim belə deyək, Sərraf özü oynayacaq, nənə də münsif heyəti kimi müşahidə edəcək. Buna söz verir. Söz verir. Və təşəkkürlər. Təşəkkürlər. Çox maraqlıyım. Nənə, bir aləmdə tamaşaçılar eşitmədi. Mənim yanımda oturmuşdu. Deyir, ay Allah, şükür Allah, çatdım arzuma. Rəhim, bir şey sual verək sizə, maraqlıdır çox. Buyurun, özümüz izləyirik, yəni biz sosial şəbəkədə kifayət qədər oluruq. Ulduzların profili necə olmalıdır ümumiyyətlə? Elə ulduzlarımız var ki, doğrudan da girirsən səhifələrinə, məsələn, misal çəkək, Faiq Ağayev. Səhifəsinə girdikdə doğrudan da gözəl işlənmiş fotolar, yəni hiss eləyirsən ki, bu adam bir ulduzdur. Yəni, profil peşəkarcasına işlədilir. Sizin də hal-hazırda da internetdəsiniz. Bəli. Zəhmət olmasa, Rəhim ofisində da girin, baxın. Bəli. Eynən, biz Facebookda misal çəkdik nazırda. Bəli, bəli. Facebookda çox pasivdir bir çox məşhurlarımız. Amma Instagramda Rəhim ofisində... Yəni, mən xatırlamıram ki, bərabər yediyimiz, içdiyimiz bir şey olsun və onun masada eləşir. Məsələn, deyək ki, getdiyi Yapon mətbəxinə və sushi idi və biz bunu götürdük, çəkdik. İnsanları göstərək ki, biz sushi yirik. Bu lazım deyil. Bu mənə ilə gəlir ki, budur və yaxud da ki, evimi göstərməyidir və yaxud da maşını. Valla, mən bu yaşa gəlib çatmışam, mən bugünə kimi evimə kamera girməyib. Kameranın mənim evimdə nə işi var ki? Bəlkə biz ekskluziv olaraq. Yox, yəni kameranın və kamera girəcək. Mən bir dəfə hansısa proqrama baxmışdım. Aparıcı keçir yataq otağına və şifonyeri açır və bilirsiniz, bu biraz çox mədəniyyətsiz bir hərəkətdir. Və ümumiyyətlə, mən çox xoşlamıram. Yəni, bir şeyi çox afiş edeyim, sürdüyüm arabanı göstərim, gezdiyim maşını göstərim, çalışdığım komandanı göstərim, yediyim, içdiyimi. Bu arada sabah səhər tezlərində də bir də görsən, sənətçilər açırlar, artıq səndən bir sözlər deyirlər ki, qoyublar üzr istəyirəm. Ağızlarını başlayırlar ki, o nə dedi, filan bir şey. Xahiş edirəm, bu mənim fikrimdir. Biraz mədəni saygı olmağı bacaraq. Bu mənim öz fikrimdir, subyektiv fikrimdir. Sabah kimsə çıxıb da deməsin ki, jurnalistiyə, Rəhim belə dedi, sizin fikriniz nədir? O da qoysun özünü Allah yoluna, ağzını başlasın danışmağa. Bu mənim fikrimdir, bu ailin fikridir. Demokratik hər birimizin fikri var. Mənim üçün şəxsən, bu insanların sanki biraz nəfsi ilə oynamaq. Çünki onu dada bilməyənlər var, o arabanı görməyənlər var, o məkanlarda olmayanlar var, bilirsiniz. Və ona görə, mən çox izləmişəm ki, eləyə qalsa tamaşaçı üçün hər şey maraqlıdır, dostum. Eləyə qalsa. İnan mənə, hər şey maraqlıdır. Hər şey. Sənin alt qiymindən üzr istəyən tutmuş, üst qiymə kimi yatdığın yatağından tutmuş, bilməm nəyə kimi, hər şey maraqlıdır, eləyə qalsa. Bəli çərçivələr, bakı olaraq aşmaq olmaq. Amma əgər sən sənəkçisənsə, sən əgər bir status daşıysansa, əgər sənin bir adın varsa, sən bu ölkənin bir pop ulduzusan, sən bu ölkənin bir divasısan, sən bu ölkənin bir superstarısan, əgər belədirsə, o zaman sənin profilində, sənin yürütdüyün, komandanın yürütdüyü o profildə çox saygılı, hörmətli və eyni zamanda adına, sanına, görürsünüz nə deyirsiniz Faiq Ağayevin profil haqqında. Yəni, yoxsa mən açım hər hansı bir sənətçinin, görürüm ki, yuxudan oyandı, gözünü açdı, əlsini yumamış, bilməm, dişlərini yıxamamış filan, bunu qoydu və insanlar like elədi filan. Bunun nəyinə like eləyirsə, bunun nəyinə? Mən sadəcə olaraq, bəzən insanlar da qınıyıram. Baxmasalar, maraqlanmasalar, bu reyting verməz. Və dünya televiziyasında da belədir. Bir ay bundan öncə
Türkiye televizyasında bir film başladı ve Nabat Hanım oynuyordu ki 70 yaşlı kadındır. Muhteşem Yüzyıl'da oynayan hanım. Bu kadın. Ve o hanım her bir filmde oynamaz. Ve bu filmde oynadı. Biz de Anar Hüseyin'le gayet dedi ki eğer hanım bu filmde oynuyorsa ve maraklı bir filmdir. Çukur kimi bir baklası bir filmdir. Ve biz oturduk baktık. Dünen yok sıra gün bakıram ki final yazılıp. Yani 3 seriye gelip ve final yazılıp. Maraklı olmadı. Bu yani insan reyting toplamadı ve anında da kanal filmi kaldırdı. Ama tamaşaçılar her hansı bir tekkiri, her hansı bir müğendini mesela aparıcı yakışı təqdim etmirsə və yaxud da ki onun nəzarı patlaşırsa, bəli, düzgün mədəniyyətsiz hərəkət edirsə və bugün insanlar da bunu tıqlayır və yazırsa ki əcəb oldu filan filan filan, yəni burada artıq insanları qınamaq lazımdır, sənətçiləri. Rəhim hər anını paylaşanların belə deyək, onlara qarşı çıxır, bunu düzgün olmadığı qənaətindədir. Amma məsələn dünyada brendə çevrilən Jennifer Lopez öz rəfiqələrinlə nahar fasiləsini paylaşır. Yəni bu dünya praktikasında kifayət qədər. Dostum ola bilər, amma sən bax gör neçə dəfə paylaşır dostum. Hər axşam hər məkanda bugün filan yerdə məqam çəkmirəm, reklam eləmirəm. Amma biz sənətçilər, bəzi dostlarımız var, kolleqalar ki, həmin Bakıda məkan qoymayıblar. Yəni o gün kim idi hansı sənətçi qayıt dedi? Vasifli deyəsən, kim idi? Qayıt dedi, ay maşallah Frankis, heç məkan qoymadı elə. Hara baxırsan, bu günün burdadır, səhər gün ortadadır, axşam ortadadır. Bu görməmişliyin əlamətidir. Mən buna başqa ad verə bilmərəm. Görməmişliyin bir əlamətidir. Biraz da gündəmdə qalmaq. Görməyib və gündəmdə qalmaq həmin məkan ki gözəldir. Bəlkə unudulmaqdan qorxur. Siz nəyə görə gündəmdə qalmaq deyirəm? İndiki jurnalistlər də, bəzi jurnalistlər var ki, sırf olaraq işi ancaq oturub ulduzların profillərini izləməkdir. Hər hansısa bir şəkli görən kimi ona bir başlıq yazır. Xəbər olursa, yəni həmin ulduzun yazdığı başlığı köçürür ora və onu xəbər kimi. Burada nə var ki, normal bir şeydir. Normal bir şeydir. Normaldır bu əslində baxanda. Mən bir sual vermək istəyirəm Rəhim bəyə. Sosial şəbəkələrdən PR kimi istifadə etmək. Mənə elə gəlir ki, sizin Instagram hesabınız da məhz buna hesablanıb. Sizin deməyək, yəni official olan, hansı ki siz idarə etmirsiniz. Bəli. Amma yəni sonda ona qərar verirdi. Onu da mənə nadir, nəqd pul nadir biraz beynimə saldı ki, Rəhim nə qədər də olmasa, ən azından sənin çıxış etdiyin, məsələn, bu axşam mənim bir əyləncə məkanında gecə saat 1 tamamda çıxışım var, səhnəm var, gecə saat 1-də şou proqramım var, Bastalama Damarımı proqramı ilə. Və məsələn düşündük ki, məsələn, bunu televiziyada bu gecə həyatının bir şovsudur. Çünki biraz şov xarakterlidir. Açıq-saçıq geyimlər filan, rəqqaslarımız biraz şov göstərəcəklər. Və düşündük ki, bunun PR-ını biz televiziyada biraz olmaz. Bunu Instagramda plus 18 gənclər üçün paylaşar. Və bu gecə saat 1-də məsələn çıxışımız var. Və qərara gəldik ki, onu məhz Instagramda paylaşar. Başqa heç bir yerdə paylaşmayan. Yəni, yalnız onun üçün nəzərdə tutulurdu. Vəssalam. Instagramdan, Rəhim, belə deyək, biznes layihələri əldə edə bilirmi? Toy, konsert, hansısa bir şov proqramda açılış falan filan. İnstagramla, yəni belə açıq efektiv. Anladım mən sizin sualınızı. Qazanma olur mu İnstagramda? Anladım. Bir çox dostlarımız, məsələn, deyək ki, məsələn, hər hansı bir mebel salonuna gedirlər və onu göstərirlər, tərif edirlər və bunun məbləq alırlar. Bəli, bəli. Və yaxud da ki, xanımlar, hansı bir kosmetik xanım sənətçilərimiz bir şeylər qoyurlar. Restoran da ola bilər. Dəfələrlə mənə də, məsələn, bu yaxınlarda zəng vurmuşlar, bir xalı vardır, xalça. Onun bir reklamı və daha sonra bir paraşok yeni çıxır, sabun paraşok, onun bir reklamı üçün. Barter kimi nəzərdə tutulur. Hayır, sağ olun. Mən ona görə heç razı olmadım. Heç qanarlarlar da olsaydı da mən ona razı olmazdım. Çünki bunun başqa, mənim Instagram-a, məsələn, o ofisinə artıq onun bir direkti vardır, hər kəs bilir. Və ora yazırlar, mədəni düzgün insanlar yazırlar, çünki mənə deyirlər ki, filan varixdə, aprel ayının 25-də, filan əyləncə məkanında ad çəkməyə. Məsələn, böyük bir ailə tədbirimiz olacaq, görmək istəyirik. Hansı nömrə ilə əlaqə saxlasınlar? O zaman da orada yazılır. Bu şəxsi profil deyil, bu Rəhim Rəhimlinin köməkçi profilidir, fan pager-dir, telefon nömrəsi budur, 070-222, bu. Və onunla da əlaqə saxlayırlar və səlam. Olmaz mı? Rəhim Rəhimli özü cavab versin. Bu çox tamaşaçı üçün də maraqlılar. Məsələn, yazan bir adam üçün də maraqlılar. Rəhim Rəhimli buna cavab verdi. Elə bir adam, elə bir kəlmə istifadə edə bilər ki, o zaman Rəhim də, oy da mən bu adamı indi görsəm, nəyə niyə bilərəm? Alışmalısınız. Söhbətimiz çox maraqlı gedir. Daha bir sosial şəbəkə qəhrəmanını istəyirəm. Mən nəyə görə səhv mükürləməliyəm? Nəyə görə mənim anam koment oxuyur, qadağa qoydum.
Qardaşımdan xahiş elədim, ümumiyyətlə interneti söndürdüyü evdə. Yəni ki, ya, o dərəcədə yox, təbii ki. Çünki anam çox ziyalı qadındır, müəllimədir. Allah bütün analarımızın əllərindən öpürəm. Hörmətlər, saygılar. Yəni, sadəcə olaraq, onun da bir rəfiqələri vardır. Bir Hollandiyada, bir Amerikada. Onlar da yazışırlar, xəbərlərdən baş açdırlar. Amma durub da komment oxumaq, özəlliklə də ki, yaralı bir yer, yəni oğlu haqqında kimsə nalayiq bir söz yazsa, təbii ki, bir ana üçün nə deməkdir o? Bəli, ona görə qadağa qoyuldu bizim evimizdə ki, həm uşaqlara, həm ailə üzvlərimizə ki, ümumiyyətlə, komment oxunulmur. Vəssalam. Növbəti sosial şəbəkə qonağımızı dəvət edir. Sosial şəbəkə qəhrəmanımızı dəvət edir. Yenə kim var sırada? Baxaq monitora. Videosu var, monitora baxaq. Biz həmin gənci dəvət edirik studiyaya. Rahil, mən sən bir söz deyim, dostum. O çox çətin alətdir. Bəli. Biz çox şükürlər olsun ki... Bunu musiqiçilər də yaxşı bilər, sizlər də yaxşı bilər. Asiya Canalı konservatoriya bitirmiş bir insanlarıq. Yəni, bu çox çətin alətdir. Mən bildiyimə görə, oğlanın bir az da olsa musiqi savadı vardır. Soruşaq, özündən soruşaq. Çünki o notları ifa etmək çox çətin... Xaric var idi mi? Yox. Yox, və ona görə deyirəm ki, mən görmüşük də, şükür Allah, məsələn, çobanlar və yaxud da ki, qoyun quzu işində, yollarda gedəndə görmüşük çalanlı uşaqlar, gənclər filan. Çünki bu oğlanın ifasında gələcək, bilməm, gəlməyəcək. Gələcək, studiyada da. Ay, maşallah. Biz dəvət edək gəncimizi. Buyurun, gəlin. Buyurun. Hoş gəlmişsiniz, dostumuz. Hoş gəlmişsiniz, gəlin, əyləşin burada. Buyurun, əyləşin burada. Bəli, insana qırmızı çox yaxşıyar. Bəli, Vaqif Mustafayev. Vüqar yanlış anlaşılıb. Üzülü sayın, operatorumuzdan bizi verdiyi məlumat idi. Bəli, bizim operatorumuz təsadüfən gedəndi, yolda görüb Rəhim Tacətli. Onu da salamlayırıq buradan. Və lenti alıb bizə bildirib ki, bu şəxsi studiyaya... Belə bir istedadlı gənc var. Belə bir istedadlı gənc var. Ümumiyyətlə, Rəhim, sosial mediada... Yadınızdadırsınız, dostlar, biz də proqramımızda axtarırdıq. Əlbəttə. Yalvara-yalvara qalmışdıq. Kim istedadlar gəlsin, yetər ki, göstərək sizləri. Amma indi çox rahat, ikişədə getdiyin anda rastlığın çıxa bilər. Onda sən çəkib və hər hansı bir proqrama yollayıb və insan məşhur ola bilər. Musiqi təhsiliniz var mı? Xeyr, hamını salam bilirəm. Verilişiniz uğurlu olsun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Dəvət elədiyinə görə çox sağ olun. Təşəkkür edirik. Musiqi təhsili var mı, Vaqif? Yox, yox. Heç musiqi təhsiliniz yoxdur. Bir ildə olsun, heç musiqi təhsiliniz yoxdur. Belə istədiyi insanlar. Bravo. Adam tütək satmaqla məşğuldur. Bəs necə oldu öyrəndiniz? Mən özüm həvəskarıdım deyə. İlk növbədə satışına başladınız, sonra yoxsa çalğısını öyrəndiniz, sonra satışına başladınız? Yox, çalğısını, sonra satışına. Gördüm, satış istəyənlər də vardı, maraqlanan vardı. Anladım, kimdə gördünüz instrumenti? Kim sevdirdi sizə o aləti? Mən uşaq vaxtında testsiz, o vaxtlar Kamil Cəllilov çıxardı deyə testsiz. Baxardım, çox belə. Deyərdim ki, mən də... Qabocalardı o. Bəli, bəli. Deyərdim, mən də belə bir böyük sənətkar ola bilərəm, yəni ki. Mən özüm əvvəl dəmirdən düzətmişdim. Dəmirdən. Doğrudan da çox maraqlı insanı. Nəfəs alətinə xüsusi maraq olub adamın və nəticəyə də belə bir görüntü çıxıb. Çalğını necə öyrəndiniz? Kime baxdınız? Kamil müəllimə? Yox, çalğını özüm öyrəndim elə. Özünüz öyrəndim. Özünü öyrəndim. Bəlkə YouTube-dan baxaraq öyrənmişsiniz. Bəlkə YouTube-dan baxaraq öyrənmişsiniz. Yox, yox. Ümumiyyətlə? Yox, heç bir. Mən sizə bir söz deyim. Neçə yaşınız var sizə? Mənim 32 yaşım. Martın 16-sı tamam olacaq. Ay, Martın 16-sı siz deyək, Allah qoysa. Dostlar, 16-sı gedirik. Yəni... Birlikdə podcast edəcək. Yəni, demək istəyirəm ki, Tacətdin, dostum. Zarafat bir yana... Vaqif. Vaqif, çox üzrəm. Çox istedadlısın. Yəni, bu bir fitri istedaddır. Çox, mühtəşəm. Yəni, siz heç bir musiqi alətini, yəni siz
heç bir aletin dərslərinə getməyəsiniz, heç bir musiqi məktəbinə getməyəsiniz, yalnız və yalnız televiziya vasitəsilə bir klarnet çalan kimisə izləyəsiniz və sonra da başlayıb özünüz ifa eləyəsiniz və cetonsuz. Yəni, ceton deyilən bir şey vardır. İnsan səsində belə ceton vardır ki, o ki qalsın, sizin çaldığınız alət çox çətin bir alətdir, instrumentdir. Ümumiyyətlə, günə nə qədər tütək sata bilirsiniz? Yəni, bu ifa yəqin alıcılıq qabiliyyətini artırır, hər halda diqqət çəkir. Satanda satıram, valla, çox 20-30... Ümumiyyətlə, Azərbaycanlıların tütəyini maraqlı. Gün ərzində. 15. Gün ərzində. Qiymətlər neçəyədir, mənim maraqlı? 5 manatdan dəyişir də qiymətlər yuxarı. Bəli, bəli. Maraqlıdır. Ümumiyyətlə, məsələn... Bəs yaxşı, öyrədə bilərsiniz özünüz. Bir müəllim kimi öyrədə bilərsiniz. O da maraqlıdır. Tələbəm var bir dənə. Tələbəniz var. Mən gəlsəm, mənə öyrədə bilərsiniz. Öyrədə bilərəm. 10 gün içərisində, 20 gün içərisində bir şey öyrədə bilərsiniz mənə. Məsələn, cücələrin mahnısını deyək ki, 10 gün içərisində, 15 gün içərisində. Həvəskar olsunuz. Həvəskaram da, mən fortepiano ifaçısıyam, musiqi təhsilim var. Olar, öyrək. Olar. Bəs 20 gündən sonra dostlar, məhz bu proqramda gəlirəm dostumuzla cücələrin mahnısını öyrədir, mən də sizin üçün çalıram. Söz verirəm. Mən çox istəyərdim ki, eksperiment olaraq bir ifa alaq. İstənilən mahnı ifa eləyə bilirsiniz. Olar mı, imkan var mı? İfa eləyə. Olar. İstənilən mahnı ifa eləyə mümkün mü, yoxsa məşq olmalıdır mı? Onlar hansı mahnıdır? Ürəyiniz nə istəyir? Buyurun, biz sizi dinləyirik. Bir gözəl ifa. Çətin olar orada çalmaq, çox çətin olar. Bəlkə rəhim sizdə cəhd eləyəsiniz. İki cəhddən bəlkə sizdə də alınar rəhim. Çalma. Bəlkə cəhd eləyək. Alqışlar verin. Yenisini verincə, eynidir də bunlar, elə deyil mi? Ayrıq. Rəhim lazım olsa tütək ala da bilər. Tamam. Satılıb tütəklər. Bir dəqiqə, deməli siz mənə göstərirsiniz. Öncə buradan tutulur, haradan tutulur? Diqqət. Baş parmağından. Hal-hazırda sonra bizim efirdə Rəhim Rəhimli. Üçün buradan tutulur. Tütək ifa eləməyə çalışacaq. Üçün də buradan. Anladım. Bunlar notlardır. Not aşağıdan başlayır, doğru mi fasoləsi? Hansıdır doğru? Bilmirəm. Bildim, bir zəmin taparam. Tutmalısınız. Üçün tutmalıyım, hə? Bu üçün də tutmalısınız, sonra aşağıdan, da belə. Çox uzun zaman lazımdır rəhmin, yəni məşq eləməsi üçün. Hey, sənə ilə gəlir. İndi başlamadan damarımı çalacaq. Tələsmədən. Aşağıdan yuxarı. Bəli. Məncə yeni bir əsər yaradır, Sərxan. Diqqətlə göstərək. Bura, bura. Sonra aşağı. Bravo. Təşəkkür edirik, Vaqif gəldin. Çox sağ ol ki, iştirak elədin bizimlə. Və yeni əsərlər gözləyirik səndən, yeni ifalar gözləyirik. Yeni ifalar gözləyirik. Və ümid edirəm ki, növbəti dəfədə qonaq çağıracaq biz. Əlbəttə, əlbəttə. Biz Vaqiflə yenidən görüşə bilərik. Amma bir şərtlə ki, bura gətirəcəyi tütəklərin sayı çox olsun. Həmçinin yeni ifalar gözləyirik və yenə də qarşımıza çıxacaq. Çox sağ ol. Təşəkkür edirik. Çox sağ ol. Təşəkkürlər. Rəhim Rəhminin də yaxından tanıdığı, bizim də yaxından tanıdığımız bir şəxs. Qonağımız var. Bəli, bəli, bəli. Ulduz bir star qonağımız var. Mən bu haqda qısaca məlumat verim. Nə danışırsınız? Bu insan sosial mediada var. Müəyyən vaxtlarda fəal istifadəçidir, bəzən müşahidəçi olur. İnstagramda ki hesabına diqqət eləmişəm. Birinin 277 min izləyicisi var, birinin 100 min. Ay maşallah. Bilmirəm, hansını öz işlədir, özü bu haqda danışacaq. Bəli, mən də çox uzatdığı şounun qonağı Murad Dadaşovdur. Oh,
Xayiş edin. Yox, yox, o yer rahatladın. O yer rəmrəmli yer idi. Bəs deyin də, şov bundan sonra başladı. Bəli, şov bundan sonra başladı. Çox sağ olun, siz necəsiniz? Dey faşistdən sonra gəlmək çox çətindir. O dey yeri qoy, yerə boş qalır. Əvvəla, Ayır Bey'ə... Bravo. Uzun sürən alqışlar, qoy bir əzi qalsın. Hər dəfəsən qalanı bilmirəm, qayıt. Qalışma. Sürəkli alqışlar var, sürəkli alqışlar. Birinci xoş gəlmişsiniz. Özümlə gətirəm də alqış. Gün ərzində çıxıram evdən, alqış eləyənlər bir alınca gəlir. Nə yaxsın, evdən çıxı. Nə yaxsın, çıxı evdən alqış. Xoş gəlmişsiniz, ayrıq edin. Mən düzü o qədər açıq deyim, diqqətlə izləmirəm, studiya verişdim yani. Amma ayrıbədə olmalıdan çox şadam. Sizin əhatənizdə olmalı çox şadam. Təşəkkür edirəm, Murad. Və biz ənənəvi sualı verək. Ənənəvi sualdan öncə mən istəyirəm bir məqama toxunum. Bu qonaqların burada olması təsadüfü deyil. Bəli, bəli, bəli. Biz 10 il əvvəl televiziyaya gələrkən bizim, qısa deyəcəm, ilk müdürümüz, rəhbərimiz Murad Dadaşov və birgə işlədiyimiz ilk teleparıcı Rəhim Rəhimli olmuşdu. Və bugün də bizim ilk verilişimizdir. Bəli, ilk verilişimizin, aparcı kimi çıxdığımız ilk verilişimiz. İlk qonaqlarını məhsilsiniz. Aparcılar oraya bir-birini calaşdırırlar, kiməsə axtarırlar, eləyir. Bax, siz onları bəyəndir. Bizim bir mövzumuz... Taxtır, seçdiniz, gəldiniz. Bəli. Bizim mövzumuz vardır, Ahir. Bizim verilişimiz ilk verilişimiz olduğuna görə sosial şəbəkələrdə, səhifəmizdə sual yazdıq ki... Nəyin ilkini unutmamısınız? Bəli, nəyin ilkini unutmamısınız? Maraqlı şərhlər var. İlk dəfə baş verən nəyi hələ də yadınızdadır. Məsələn, bir içə şərh oxuyum, qısaca. Elton bəy yazıb, ilk velosipedimi unutmamışam, hətta özümlə yatızdırmışdım aldığım gün. Ruslan yazır, ilk dəfə özümü təraş etməyim heç yadımdan çıxmır. Özümü gənc olan kimi hiss eləyirdim. Mən də birinci kursa gedəndə özümü təraş eləmişdim ilk dəfə. Velosipedlə yatmışam. O dərəcədə çox istəyib. Sonra Hacı Əli Hüseynli var, deyir, ilk öpüş heç vaxt yaddan çıxmır. Adamın qıdığı gəlirdi. Belə bir şey. Deyirəm, gör, kiminə sürgək bir qıdıq gətirib ona. Öpdüyü insan bir qıdıq gətirib ona. Agil Şah Məhməd onun şərhini oxuyacaq və sualları keçəcək. Yazıb, təbii ki, sünnət toyum yadından çıxmır, canımdan can ayrıldı, deyir. Deyirəm, gör, insan... İnsan neçə yaşından keçir bu hadisəni ki? Hələ də travma kimi. Sualımız belədir. Sosial mediyada, sosial şəbəkələrdə statusunuz nədir? Onlayn yoxsa offlayn? Bu, siz hansı dildə və kimlə danışdınız? Yəni, mən izah eləsəz. Mən bu suala cavab edəm. Daha çox onlayn olursa sosial şəbəkələrdə, yoxsa offlayn? Mən əlbəttə offlayn, ona görə ki, iş cədvəlim imkan vermir ki, mən dərhal haradasa olum. Mən... Həqiqətən də mən çox sevinirəm ki, boş vaxtlarım olanda mən bu boş vaxtı ya uşaqlarla, övladlarımla keçirirəm, ya sosial şəbəkələrdə. Adətən məsələ ondadır ki, son zamanlar ərzində baş verən hadisələr və bu hadisələrin tezliyi imkan vermir ki, sən kənar qalasan. Amma mən sosial şəbəkələrdə aktiv, o qədər də sona qədər sosial şəbəkə aktivliyini göstərən, şəxslərdən deyiləm. Ona görə ki, istər-istəməz, əlbəttə ki, bu insan... Mən həmişə təəccüblənirəm. Mənim dostlarım var. Hörmət bəslədiyim, çox sevdiyim, fərqli bildiyim insanlar var. Onların sırasında əzizim Rəhim Rəhimli, dünyalar qədər hörmət bəslədiyim biri, ifaçı, şovmen, fərqli bir sima. Təşəkkür edin. Bir neçələr, digərlərim. Mən həmişə təəccüblənirəm ki, necə olur ki, siz harasa gedirsiniz və sizin şəkilləriniz alınır oradan. Demək, sizin yanınızda kimsə var ki, bunun şəklini çəkir. Mən ara gedirəmsə, mən adətən, belə deyim de, o qədər insan olmur əhatəmdə ki, mənim də şəklim çəkir. Bəli. Üstəkə, biz necədir? Biraz mən həyatda da, mən əminəm ki, Rəhim də, mən də və müəyyən bir insanlar var ki, bu səhvkili insanlardır. Müəyyən bir həyat bir savadını almış insanlarıq ki, mənə elə gəlir ki, insan boş-boşuna, elə-belə, yəni status naminə status yazmağa gərək yol verməsin. Bəli, meyilli olmasın. Sosial şəbəkə etikası deyilən bir meyar varmı? Kim müəyyən eləyir bu meyarı? Mənə elə gəlir ki, var. O insan daxilində var. İnsanlar deyir ki, televizora baxırıq. Niyə televiz mənə işi tərbiyə eləmir? Abala, sən övladların, valideynlərin sənə tələb eləmədi. Sən necə oturur? Televizordan tələb eləsən ki, televizor mənə tərbiyə eləsin. Televizor tərbiyə eləmir. Biziz məktəbdən, ali məktəbin ayrılığı ondadır da. Məktəbdə hələ sən öyrədirlər, ali məktəbdə heç nə öyrədmirlər. Ali məktəbdə deyirlər ki, həyat belədir, sən də özündən bir yer tap. Bu da nə qədər acınlanacaqlı səslənsə də, amma eyni zamanda həyatın bir
bu dəqiqə tərəfidir və bunu biz qəbul etsək, nə qədər tez qəbul etsək, o qədər rahat yaşayarıq. Bəli. Sosial şəbəkələrin yaratdığı bir nəsil var. Yəqin ki, sizin öz övladlarınız da oradan fəal istifadə eləyir. Və sosial şəbəkə dili var. Sosial şəbəkə dili var. Ümumiyyətlə, siz sosial şəbəkəçi insanlarla yəni, dil tapa bilirsinizmi? O dili başa düşürsünüzmü? Yoxsa hələ də sizə qaranlıq qalır, qəribə gəlir. Yəni, bunlar nə yazır, niyə yazır? Məsələn, Rəhim Rəhimli bir bəlli bir vəziyyət götürüb, sadəcə köməkçiləri vasitəsilə müşahidə aparır. Xəbərdardır hər şeydən, amma nə şərh oxuyur, nə mesajda cavab yazır. Amma siz bayağı şərh də yazmışsınız, ən az like elədiyinizi görmüşük, bəyənirsiniz daha doğrusu. Mesaja ehtiyac olanı cavab da yazırsınız. Deməz, bilmirəm, indi Rəhim əzizim, Rəhmin nə qədər bu işin içində o daxil olduğunu bilmirəm, amma dərəcəsini bilmirəm. Amma bilirəm ki, çox fəaldır. Yəni, deyiləsi sözləri kifayət qədər çoxdur. Yəni, sənəti, fəaliyyəti, savadı, biliyi kifayətdir ki, hər gün ən azı, hər gün bir 5 post yazsın ki, öz haqqında bir kifayət qədər məlumat versin. Amma məsələ ondadır ki, mənim öz daxilimdə, öz həyatımda mənə gəlir ki, sosial şəbəkələr bir növ eyni avantajlı bir oyun deyil. Yəni, sən təksən, bir qaranlıq otaqda sən çıxırsan və kimin ürəyi istədisə, bir təpi ilə mi, bir yumruqla mı, bir arxadan bir zərbə ilə mi sənə indirir. Bu sosial şəbəkələrdə mən açıq istəyəyim. Bir mənfi cəhət var ki, məni də bir növ dəyişdi. İlk addımlarımda belə mən KVN-də idim. Bilirsiniz ki, mən kifayət qədər həyatımın vaxtımı KVN-də həsr etdim. Orada mən yalnız müsbət rəylər almışam yəni, fəaliyyətimlə bağlı. Bu sosial şəbəkə başlayandan və mən televiziya fəaliyyətimi başlayandan həlbəttə ki, müəyyən bir tənqidi fikirlərlə üzləşdim. Tənqidi fikirlər müəyyən bir vaxtdan sonra təqqiri fikirlərə çevrildi. İstər-istəməz insanlar sadəcə yazırdılar. Mən hətta soruşurdum ki, siz niyə belə yazırsınız? Deyir, nə bilim, yazıram da. Və nə bilim, yazıram da. Və bunun üstündən mən heç bir məsuliyyət daşımıram deyə bir məyyar. Bu insanları müəyyən dərəcədə haters deyilən bir cəmiyyət yarandı. Sadəcə nifrət edirəm, sadəcə sevmirəm. Nə təklif edirsən bunun əvəzinə? Heç nə. Sadəcə sevmirəm. Dəfələrlə müşahidə eləmişəm. Bu əlbəttə ki, müəyyən dərəcədə sənət insanlarını, bizi kimi insanları əlbəttə bir məyus edirir. Demirəm ki, bizi sındırır. Əsla. Amma aydındır ki, bizim sevən minlərlə insanlar var. 100 minlərlə insanlar var. Milyonlarla insanlar var. Amma bu bizim insanın, yaracı insanlar olmaz belə şey yazmaq. Onun ki, istərsən biz ürəklərində bir xalq alaq. Ondan sonra xüsusi fikirlər söylənir. Məyyən bir açıq istəyəyim. Mən hətta elə bir aqresiyayla üzləşdim ki, mən bu aqresiyaya qarşı bir insan mövqeyimi, vətəndaş mövqeyimi bildirənə qədər başa düşdüm ki, bu da keçmir. Yəni, insanlar o qədər aşağı bir səviyyədə insanlara yazırlar ki, mən gərək kişiliyi meyyarımı bir ata... Mən onu gələ qoşaydım. O da biz o səfkiri mübarizəyə yaramaz. Biraz məni də alçaldır. Məni də alçaldır. Mən dedim ki, tamam, okey, olsun. Mən blok elədim bunları. Öz daxilimdə bir sərt qoydum. Müəyyən bir vaxtdan sonra üçüncü faza başladı. Mən artıq heç vecimə almadım bunları. Bəlkə dən doğrusu budur. Maraqlı bir foto paylaşsan, bir xəbər paylaşsan. Aidiyyatı olmadan haterlar dediyiniz nifrət püskürürlər. İngilis dilində hate sözü nifrət deməkdir. Hater də, yəni nifrətçi, yəni nifrət edən bir şəxs deməkdir. Səbəb olmadan, heç bir, belə deyək, fəal şəxslərə görə dəyişir. Əlbəttə şəxslərə görə dəyişir. Əksər paylaşılan fotoların, əksər... Bir aqresiya var, məşhur olaraq. Biraz aqresiya var. Daha çox tənqidi və yaxud təhqirləri keçir. Bizim hardan irəli gəlir? Bunu soruşmaq istəyirdim. Bu hardan qaynaqların sualına mən belə cavab verərdim ki, insanları natamam həyat davranışından, natamam həyatdan irəli gəlir. Mənə elə gəlir ki, o insan ki, bizsiz bir insan var idi, bir şəxs var idi, bir qrup şəxslər var idi. Mənə nalayiq söhüşlər yazırdılar. Yəni, Facebookda da, sosial şəbəkələrdə də, hətta açıq istədiyim o WhatsApp messengerində də yazırdılar. Və müəyyən bir anda mən o ifadələrin, belə deyim də, nə bilim, çox köbut formasını eşiləndə belə, mən belə başa düşdüm ki, insanlar həqiqətən də həyatda böyük bir travma ilə üzləşiblər. Yəni, bu sağlam beyin belə bir kəlmə yaza bilməz. Normal bir insan söyüş
yəni nə layiq söyüş forması da bir, əlbəttə uşaq olmuşuq, oğlanıq da idi, kişilərik də dava da eləmişik, qırğın da salmışıq, söymüşük də söylmüşük də, döymüşük də döyülmüşük də, deyildi bir çıxmasın da. Amma hər şeyin təhri var da. İnsan, mən həmişə özümə məktəbdə də oxuduğum vaxtı, öz dostlarımla da belə, həmişə fikirləşmişik ki, iki kişi dava eləyəndə biri-birdən sözləri qutarsın getsin də, onun orasına burasına, ailəsinə qədər gedəcək söyüşlərdən istifadə eləməməlidir. Hətta valideynlər müdaxilə edəcək dərəcədə çatdırmamalı. Amma bugünkü cəmiyyətdə istər-istəməz görün nələr baş verir. Kim sosial şəbəkələr qaydasız bir döyüşdə yiyə bizi. Bizi tanıyırlar, biz tanımırıq heç kimi. Siz tək onlar çox. Belə bir idarə qurum da yoxdur ki, bunu idarə etsin, bilirsiniz. Amma biz mən bu dəqiqə yəni mən elə gəlir ki, biz bu dəqiqə şikayət naminə gəlməmişik bura. Sadəcə onu demək istəyirəm ki, dostlar, hər halda çalışın ki, bu dərəcəyə bizi çatdırmayasınız ki, biz sadəcə rəy bildirməyək. Bax, mən açıq deyim, mən bu dəqiqə nə yazılırsa heç onları oxumuram da belə. O dərəcəyə çatdırılıb ki, vəziyyətim ki, mən oxumuram. Halbuki mən hələ müsbət bir personajam, bu böyük bir dünyada hələ Azərbaycanın müsbət bir personajam. Mən heç kim, məsəl üçün, payını yemirəm, heç kimdən. Mən öz işimlə məşğulam. Sadəcə öz başımı salıb aşağı öz işimlə məşğulam. Hətta bu halda görəndə digərləri nələrdən üzləşir. Bəli, bəli, bəli. Sosial şəbəkələrin yaratdığı bir janr var, humor janrı. Vine deyirlər ona. Və vinerlərin də sayı kifayət qədər getdikcə çoxalmaqda da Azərbaycanda, dünyada da, Azərbaycanda da. Və biz bu janrdan biraz söhbət açmaq istəyirik. Və iki viner qonağımız var ki, onlar tamam fərqli-fərqli istiqamətlərdə vine çəkirlər. Beləliklə, bəncə, dəvət edək. Talih Yüzbəyov və Vayner Elçin, buyurun studiyamıza. Xoş gəlmişsiniz. Xoş gördük sizi. Bugün ilk buraxılışda sizin olmanız səbəbsiz deyil. Sosial mediada elə bir böyük axın var. Bu axında Vine janrı xüsusi qabarıq belə altından qırmızı cizgi ilə görünür. Böyük izləyici kütləsi var bu insanların, ümumiyyətlə Vinerlərin, hətta bəzilərin yarım milyona çatır. Ola bilər ki, tamaşaçılarımızdan hansılarsa sosial şəbəkələrdən uzaqdırlar və onların Vinerinə baxmayıblar. Qısaca xatırlatma eləyək və göstərək hər iki Vinerdən bir görüntü. Ay, kim gedəcək indi oraya? Boyda yolu taksi ilə getsəydim, dədəmin coraq haqqı 20 manat yazmış dindi. Gəldin mənə qurban? Məlisə qölüb, yaxşı oxudun mu dərsini? Ay, mama, bugün kişilər günü deyə bilirsən. Ay, mama, bu günləri hamı gətirdi, ziyatxan müəllimə padarkalar verdi belə çoxlu. Mən də belə baxdım, mənə də dedi ki, nə gətirmisən? Dedim ki, qoy gedim evə, ay, müəllim, sabah gətirərəm da, olar. İndi ben nə yaparım? Anacı vazim yaxşıcına bir naxşını ödəyəmişdi. Bu cəcə dətə giymişəm, et getir də çıxartmamışam, verən yapar, var, vat, ölə giyinər. Mənə nə artıq şimdi qızı var? Ya Allah, Allah! Ay, ama kişi deyə o, naçlı oy nədir, dəli sənsən? Elçinin vaynlarından görüntüydü və məncə qısaca Taliyyə də nəzər salaq. Taliyyə dəfəniyyə sonra qaydaq. Haradasın deyirəm, bəlkə bir görüşü oturaq bir çaycaq çək. Sən deyə Taliyyə, görüşmək deyəndə sən, mən ailəmlə çıxıram da. İşsən gəlir. Yaxşı, yaxşı. Öpürəm, görüşəlik. Sağ ol. Alo?
mənimlə dostluq eləmək üçün özünüzü öldürdünüz, hə? Dedim indi ki, biz o dünyada bir yerdə yeyib içəcəksiniz. Elə. Respublikanın sosial şəbəkələrdə kifayət qədər məşhur olan insanlardır bu insanlar. Tamaşaçılara müraciət edəyəm, mənim çox maraqlıdır. Yəni, gülürsünüzmü belə vayınlara? Gülməlidir mi sizə? Gülməlidir, əlinizi qaldıracaq. Kimə gülməlidir? Elçinə, bəli, daha çox güllər. Murad bəy... Gülməlidir mi? Belə deyim də, mən açıq deyim də, yəni gülməlidir miyə, gülməli deyil mi? Bu bir növ insanları da, biz gülüşün əks sədasını nəinki insanı intellektiv edir, həmən anda, baxdığı anda olan əhval-ürəyə ilə də bağlamaq lazımdır, mütləq şəkildə. Ola bilsin ki, mən o anda elə bir əhval-ürəyə deyim ki, adı xırda zarafat məni güldürə bilər. O deyirlər, insanlar, mənimlə, rəhimlə zarafatım var. O nə deməkdir? Nə olursa olsun, bizim bir kəlməmiz var ki, bizi həmişə güldürür. Hansısa bir hadisə var ki, həmişə bizim ürəyimizdədir. Burada da belə bir şeydir. Amma belə deyim də, Vaynerlər sırasında, əlbəttə ki, ən vacib, ən qəddar tamaşaçı biziz kimdir? Kim? Zaman, vaxt. Bax, mənim vaxtdan sonra bizim əziz dostlarımızın mənim bir Vine epizodları tarixdə qalacaqsa demək olar keyfiyyətliyidir. Qalmayacaqsa demək... Amma məsələ burasındadır ki... Sizə gülməliydi mi? Ay, sual, mən ona cavab getirəm. Çox maraqlıdır mənim. Mən çox istəyirəm. Məsələn, dəfələrlə baxmışam, bəli, dostumuza baxmışam, rast gəlmişəm. Amma bizim dostumuzun heç bir rastıma çıxmayım, yəni. Amma sizin çıxıb. Və mən bir-iki dəfə baxdım və çox təkrarlı bir şeylər gördüyüm üçün məndə maraq doğurmadı. Amma mən indinin bu saatində mən hər axşam belə Rusiyanın bir komedi woman'ına, komedi klubuna, daha sonra Rus kanallarında o humor saatləri vardı falan, onlara baxıram və gülürəm və əylənirəm də. Yəni, bilirsiniz, Murad mənim düzdür. Onu nəsə demək istəyirdik? Yəni, məsələn, mənim üçün daha çox, yəni, bilməm, bəlkə də... Bax, dostlar, məsələn, xanımlar daha çox dedilər ki, biz, məsələn, elçinə gülürük, filan bir şeymək. Amma, məsələn, məndə o qədə də o gülüş doğurmur. O qədə də maraqlı gəlməmək üçün. Ən yaxşı əhvalınızda belə, yəni... Mən açıq deyim də, mənim aləmində çox istedadlı nömrələr var. Həm dostumuz elçinin də, əlbəttə ki, mən indi taliyin də elə bir, taliyin maşallah bu dəqiqə elə bir səviyyə gəldi, çatdı ki, artıq özü midə bir simadır. Bizsiz bir şey var ki, yəni bu uşaqlar, biz onları sevməyə bilərik, onları qəbul etməyə bilərik, amma bir şey dərk etməliyik ki, bu uşaqlar havadan yaranmayıb. Bunların yumuru havadan yaranmayıb. Bunların yumurunu biz nə qədər tez qavraya bilsək, o qədər başa çəkəcək ki, bugünkü cəmiyyətin gülüşü buradan doğur. Onlar havadan yaramayıb, baxır. Talih havadan yaramayıb, ilçin dostumuz havadan yaramayıb. Bu uşaqlar haradansa gəlib, nəyindəsə qaynaqlanıb deyə çıxardı bunları otalığa. Yəni, mən inanıram ki, bəlkə də o gün də gələcək ki, insan artıq bir sosial şəbəkədən bezəcək, yalnız və yalnız iş üçün, yəni boş vaxtını keçirtməmək üçün, yalnız iş üçün. Məsələn, Murad müəllimlə mənim bir iş görüşməm vardır. E-mail vasitəsilə yollayıram, da o telefonlardan boş-boş oturub da... Bu e-mail yazdırmaları var. İndiyə nə qədər bir dənə e-mail nə oxumuşam, nə göndərmişəm ha. Sona qədər nə oxumuşam da, nə göndərmişəm də. Bir e-mail gəlib mənə, açmışam, belə eləmişəm ki, nə fikirəşsiniz, belə eləmişəm. Məndə o bir əsəm. O cavab formasını belə tanım. Amma əz dostum, canım cəyəm, rəhmin sözlərində çox böyük bir həqiqət var. Sosial şəbəkələr bizi birləşdirilməli idi. Əslində qalsın, belə bir məqsəd güdürdü. Sonra nə inədilər? Bizi tənhalaşdırdı bir-birindən. Hər öz telefonu alıb əlinə. Biz indi, valla, mən gəlib otururam indi övladlarımla bərabər, indi üçündən ikisi telefon daşıyıcısıdır da indi bu gün. Ala bilmirəm əllərindən. Vermişəm vaxtı ikən, indi ala bilmirəm. Gecdə artıq. Otururuq, söhbət edirik, belə başa çürəyəm ki, yəni bir mənzildə, bir otaqda belə otururuq, deyirəm ki, başa çürəyəm ki, oradan mesaj gəldi mənə. 2 metrdən az bir məsafədə mesaj gəldi mənə. Kimdir bu oğlum yazır? Gör bu videoya bax. Deyirəm, sən onu orada açıb mənə göstərə bilməzdin. Nə bilir, birdən o moment o adını mənə yazarlar. Sən burada rahat bax deyə. Görün, nələr çıxıb ortalığa. Bu hərəkətlər çıxıb ortalığa. Yuxarı, aşağı filan kimi bir açıb bağla. Hərəkət, yəni bunlar hamısı bizim gündəmdədir. Biz indi çox danışıq, uşaqlar qaldı. Bir şey vurgulayaq ki. Axşamınız xeyir olsun, dostlar. Sabahınız xeyir. Hələ burada çoxdan gəlmişsin, sadəcə bir başımız qarşıya.
Bu dostların bu wine janrı ayrı bir şey qeyd edelim ki, o qədər inkişaf elədi ki, wine-lərin sayı çoxaldı. Artıq arada qalmaqallar da çoxalmağa başladı. Hətta yəni bəli, mən bəli, wine-lər arasında çox böyük qalmaqallar var. Normaldır yəni. Məsələn, əjdad, əlasız. Siz bu tərəfdənsiz. Gəlin, gəlin rahat burada oturun deyə. Burada deyirsiniz, gəlin burada oturun. Mən ümumiyyətlə çox incə məqama toxunmaq istəyirəm. Bu şəxslərin gülüşə yanaşması fərqlidir. Yəni adamların gülüş intellekti fərqlidir. Elçin sırf ləhcə ilə yanaşırsa gülüşə. Daha çox ləhcə ilə güldürməyə çalışır. Daha çox xanım, kənd həyatı, xanım obrazlarını yaxşı canlandırır. Hər halda bəyənənlər kifayə qədər 200 min izləyicisi var adamın. Sizin Tale, İnstagramda cəmi 45-46 min izləyicisi. İnstagramda azdır, hə, Facebookda. Amma Tale düşündürücü güldürür. Tale adətən belə deyilir. Tale düşündürür. Taleyin gülüşləri bir mesajdır. Amma elçində mesaj yox, sadəcə baxıb gülmək, baxıb əylənmək. Mən 45 min insan düşünməyə qadirdir. Belə belə başa düşürük, belə çıxır. 200 min də gülmək lazım. Və ya da rəqibləri də izləyə bilər ki, görək nə çəkir. Niyə tamaşaçı Talehə gülməlidir? Yəni, Taleh güldürücü nə çəkir ki? Valla, bu sualı nə verirsiniz ki? Əslində, hər, yəni, bizim əlim deyirdi ki, hər malın öz alıcısı var. Yəni, mən pantomim teatrında işləmişəm. Orada bizdə ancaq pantomim tamaşalar olmurdu. Həmçinin sözlü tamaşalar da olurdu, musiqili, rəqslər. Və bir gün söhbət oldu, mənim dedi ki, pantomim əslində nədir? Səssiz, yəni birbaşa aktorun bədən plastikasından, elastikasından çıxan bir tamaşadır. Dedi, bura bir, elə bir yer istəyirəm olsun teatr. Burada hər malın öz alıcısı olsun. Kimsə gülmək, oxumağı xoşdursa, cavab oxumağa baxsın. Kimsə rəqsi xoşdursa, rəqsə baxsın. Mənim də yanaşmam belədir ki, yəni deməzdim mən çox kütlə, yəni çox böyük auditoriyam var. Müəyyən qədər auditoriyam var ki, hansı ki mənə gülməli gələn şeyləri bölüşürəm. Yəni ilkin olaraq da onunla yaranmışdı. Çünki mən birinci videonu çəkəndə mən fikirləşmirdim ki, mən bu tərəfə gedəcəm. Yəni sırf başlayacağam wine-lar çəkməyə demişəm. Yəni sadəcə özüm üçün mən maraqlı gələn bir forma var idi. Mahnıları Azərbaycanda tərcümə fason. Bəli. Bu tutdu, ondan sonra biraz qaza gəldim əslində, məşhurluq belə gələndə adam qazanır. Və bir neçə sonra evli kişi və bir sıra uğurlu bir şeylər oldu. Yəni, özümə məxsus, mənim gülə biləcəyim müəyyən şeylər var ki, onları paylaşım. Düzdür, bəzən olub ki, də yəni, kütləvi şeyə qaçmışam, yəni daha çox like qazanmaq üçün eləmişəm onları. Hə, eləmişəm onları. Amma sonra adam özünlə tək qalanda fikirləşsən ki, lazım idi mənə. Bir şey vurğulayım mən xüsusilə də. Məşhurluğa qaçmaq dediniz. Bizim digər Viner dostumuz Əlixan bildirib ki, müsahibələrinin birində Viner çəkmək bugün Azərbaycanda o dərəcədə sadiləşib ki, yəni bir qəşəng qız tapırsan, bir maşının olur və bir qəlyanın olur. Məsələn, kifayət qədər, yəni kifayət də zəncə. Sən Viner çəkib Viner ola bilərsən və çoxlu like alacaqsan. İstəyərdim elçinin fikrini bilək. Bu yəni, məsələ ilə bağlı. Düzgün yanaşmadım. Məsələn, bu cümlədə sizə aid də bir şey var. Xanım obrazlarını tənqid edirlər, bir qisim Vaynerlər. Yox, o xanım obrazı ilə ona Əlxan demişdi. Əslində bilirsiniz necədir? Mənim elə Vaynerlərim var, yəni orada mən özüm tək çəkirəm də. Mənim 7 dənə, 8 dənə personajım var. Onu hamısı mən özüm canlandırıram. Və mənim üçün bugünkü gündə Viner demək ümumi kütləni qarşına alıb da orada güldürməyə çalışmaq demək deyil, əziyyət çəkmək deməkdir. Orada məsəl üçün mən hər Viner çəkməyə Gürcüstana gedirəm də, orada mən çəkirəm, qayıdıram. Burada alınmır mı? Xeyr, burada alınmır mı? Kamera bilet pis çəkirəm. Xeyr, əslində mən bütün Vinerimi telefondan çəkirəm. Sadəcə olaraq Gürcüstanda, bəli, o havasından odur. Bəli, oradandır. Mən Bakıda yaşayıram. Sadəcə olaraq mən ora gedəndə, kənd həyatında görürsən, şəhər həyatından kənd həyatı tamam fərqlidir. Orada, məsəl üçün, adi bir sözdən nəsə düzüb qoşub çəkə bilirsən. Ona görə mənə Gürcüstanda vayn çəkmək daha yaxşıdır. Qadın paltarında vayn çəkməkdə mən ona deyərəm ki, məsələn, Bakılı oğlanlar, Murad Dadaşovun yaratdığı səmayə obrazı var. O bütün bizim bəli uşaqlıq ağlımızda qalan bir şeydir. Yaşar Nuri, Rafael Dadaşov bunların hamısı yəni qadın rollarını ifa edib. Əlxanın o həddi yoxdur ki, qayıtsın desin ki, hər hansı bir insan qadın paltarı geyinib nəyə görə? Çünki bu aktyordur. Sən aktyorsansa, sən düşünməlisən. Yox, o elə deməyib, bax, o deyib ki, deyir, wine çəkmək üçün bir dənə qız lazımdır, yəni real qız, geyinmək yox, real qız lazımdır, bir dənə qəlyan, bir dənə niva, sən wine çəkə bilərsən.
Yəni bu da ola bilər. İnsan bununla da variant seçə bilər, amma əslində sən nə demək istədiyin fərqi yoxdur. Yox, nə ilə seçirsən? Yox, qayıdıb deyir ki, qadın paltarında gedib hər hansı bir dükanları reklam eləmək. Bu söz də var, diqqətlə baxmısansa. Mən bunu demək istəyirəm, sadəcə sən əgər o qadın... Yəni onu tək mən eləməmişəm, onu Hüseyində canlandırıb, onu başqa insanlarda, qadın obrazında. Sadəcə olaraq mən demək istəyirəm ki, Əlixanla bugün bizim çəkdiyimiz vaynının fərqi ondadır ki, bütöv bir belə deyim də, görüntüdə durub ədəbi dildə nəsə danışmaq mənim üçün vayn deyil. Mənim üçün vayn odur ki, bir dəqiqənin içində 7, 8, 5, 6 personajları sığışdırıb onu danışır. Əlixan da 7, 8 personajı seçir. Buyurun, Muradların fikri var. Vayn camiyasının. Cəmiyyətin içindəki qırğınların da iştirak etmək istəmirəm və istəməzdim ki, ümumiyyətlə olsun. Amma mən belə başa düşüm, Əlixan deyəndə biz əlbəttə ki, bu mən tanıdığım və siz tanıdığımız biz Əlixan oğlandan söhbət gedir və o kifayət qədər istedadlı oğlandı və mənə elə gəlir ki, çox maraqlı bir personajdır və həm də öz nə bilim tamaşaları ilə balaca bir mən görmüşəm. Bəli. Baxmışam və çox bəyənirəm də. İndi ola bilsin ki, mən açıq istəyirəm. Bu dəqiqə hansısa bir kəlməyə görə oturub bir böyük bir müzakirə aparmağa ehtiyac yox qalmır. Bir bu işin gözəl bir göstəricisi var. Bu işin gözəl göstəricisi odur ki, tamaşa edənlərin sayı. Yəni bizdə bundan böyük reyting, televiziya reytingi və digər kimi anlayışlar var. Göstərici. Nə böyük şeydir bu ki? İnstagram sosial şəbəkəsi bugün hətta istifadə, adi, sadə istifadəçi belə hər bir imkanına yaradı ki, onun kim tərəfdən baxılmasını, həm gender nöqteyi nəzərdən kişili qadınını, saat neçədə, hansı gündə, hansı ölkədə baxılmasını imkan verir. Yəni, sən özün xəbər daşıcısın. Mənə elə gəlir ki, bilmirəm nə deyib Əlixan, soyadı necədir? Rəcəbov. Əlixan Rəcəbov. Bilmirəm Əlixan Rəcəbov nə deyib və necə formada deyib. Mənə elə gəlir ki, həm onun dediyində ola bilsin ki, sona qədər düşündüyünü ifadə edə bilməyib. Ola bilsin, kimsə başqa cür qəbul eləməyib. Hər halda mənə elə gəlir ki, maraqlı, səviyyəli, vacib və sevilən bir kontent varsa, məzmun varsa, o seviləcək. Mənə elə gəlir. Elçin, tanıyır düz Talihə. Talihə tanıyır düz siz. Talihə izbəvi tanımırdınız? Yox. Heç onu görməmsiniz? Yox, yox, doğrudan. Yəni, bu gözəl bir... Vaynlardan izləmişsiniz mi? Yoxları yalda tanıyırsınız. Biz hamımız ona görə yığışdıq, əslində qalsın. Biz siz tanış olasınız. Valla bilmə, indi gizlədirdik. Biz bu işi gizlədirdik hamıda. Amma artıq operatorlar, gəlin açıq deyək. Hamımızın bugünkü görüşümüzün səbəbi odur ki, siz tanış olarsınız. Yəni siz hər halda eyni İnstagramda dalbadal gedirsiniz deyə, bizim lentimizdə deyə bir tanış olarsınız. O Gürcistana gedirsiniz, hərə gedirsiniz üstünə? Mən yəni Bakıda. Bakıda yaşayın. Verilişimizin bu yerində Rəhim Rəhimdən bir ifa alsaq daha maraqlı var. Onlar da daha yaxına tanışlar. Daha yaxına tanış olsunlar. Oxuyan da olmadı ki, biz də arada oxuyan. Rəhim Rəhimli, ura! Bravo! Don't
cüda edəz xəttimdən Danışın səhtimdən, həddimdə Sən də kamil olur sənətində Dinlərə səni firdə həm dinlə Olasan milyonda bir, sonda bir Mahnı geçsin fonda bir, onda Bir söz deyir, bu bizim bölgədir Döngə, döngədir, döngə, döngədir Siz. Sağ olun, çox sağ olun, xoş gününüz olsun. Xoş gününüz olsun. Nadir bizdə. Tanışır Nadir. Nə yaxşı. Hər halda, Nadir, siz tanışırsınız Dali ilə. Hər gün uçmuşuq, deyəsəm, salam deyərəm. Biz də tanıyır, Muradan, biz də tanıyır. Ən azı sizin Tali ilə birləşdən bir nəfər də tapıldı. Əsas. Nadir, düz Nadir Tali. Mən biraz növbə şahərdəm. Mən bir kəlməni istəyirəm, deyim, mən bu, ola bilsin ki, hər dəfə bu, tərif və digər kimi sözlər biraz yersiz olan, amma bu dəqiqə həqiqətən də mən baxıram indi burada meydanda baş verənlərə, ekranda baxıram o klip çəkilişlərinə. Mən istəyirəm, mənə ilə gəl ki, tamaşaçılar adından müəyyən dərəcə, bir böyük bir kütlə, tamaşaçı kütləsi adından danışmağa qadirəm. Mən ilə istəyirəm ki, bu illər ərzində sənətə və bu işinə sadiqliyinə görə Rəhim Rəhimlə bir dərin təşəkkürümü bildirirəm əzizlərim. Wow. Çox sağ ol. Çox sağ ol. Mən açıq sədiyim. Ola bilsin ki, Rəhim Rəhimli mahnıları ilə, ifası ilə, şəxsiyyəti ilə kiminsə %100 zövqünə qədər deyil. Ola bilsin. Hər kəs kimisə tərəfdən, yəni özüm də digər layihələrimiz, işlərimiz də kimisə tərəfdən bəyənir, amma bir fakt danılmaz olaraq qalmalıdır. Rəhim Rəhimli bugün təkrar olunmaz bir ifaçıdır Azərbaycan sol biznesində və bugün belə deyim də, yəni bu səhvkili ikinci bir ifaçımız yoxdur. Mən həmişə dünyada salıram və həmişə bu haqda deyirəm, Mirzə Babayev olandı bizdə. Ola bilsin ki, ifaçılar peşəkar akademik ifa edən insanlar deyirlər ki, əşir, bu Mirzə Babayev nə oxuyur ki, əşir, danışır. Bu şansonyə idi də. Amma Mirzə Babayev gedəndən sonra Mirzə Babayevin yerini tutacaq ikinci bu səbkili ifaçı olmadı. Mən ümidvaram ki, Rəhim Rəhimlər uzun illər ərzində öz çevikliyini, xarici görkəmini və enerjisini tükənməyəcək, öz daxilində o tükənməyəcək heç vaxt və Rəhim Rəhimlər uzun illər ərzində həqiqətən də açıq istədiyim. Mən bunu mütləq vurgulamalıyam. Bilmirəm, ifirdə qalacaq bu fəkəlmə yoxsa yox, amma mən özüm xarici layihələrlə tez-tez birləşirəm, işləyirəm. Xaricdən bizə gələn xüsusi sifarişlər, istəklər var və ifaçıların belə deyim, yəni videolarını göndərəndə belə onlar bizim müəyyən bir əksər ifaçılarımıza baxanda deyirlər ki, bu ifaçı oxşar bənzəmir axı. Rəhim Rəhimli bugün oturduğundan başa düşülür ki, bax bu indi kimsə xarici girsə bilməsə ki, mən kiməm, Talih kimdir, Nadir kimdir, siz biz hamımız kimdir, biləcək ki, bax bu insan 100% yaradıcı insandır, səhnə adamıdır. Ona görə ki, o bu sənətə sadiqdir. Sağ ol. Çox sağ ol. Sağ ol. Bravo.
Mən qısaca dostlarım. Gəlin göz yaşlarımızı silək və damar edək. Çox xahiş edirəm. Elçində Nadirdə İtali, xahiş edirəm. Mən çox xahiş edirəm. Təsirli. Çox, çox gövrəldiniz bugün dostlar, xahiş edirəm. Mən maraqlı, Nadir özü Vaynara baxırmı? Olur. Kimləri məsələn izləyirsiniz? Bu iki nəfər arası dostlarımızdan hansına daha çox gülə bilirsiniz? Dostlarımızda gör, necə deyim sizə? Yəni konkret ad yani. Çəkə bilmərəm. Yəni ki, tutaq ki, filan kəsi izləyirəm, belə konkret marağındayam. Yəni ki, o nə vayınlar çəkir, amma müəyyən vayınlar var. Ara sıra düşdükcə? Hə, yəni qabağıma çıxdıqca doğrudan da, bəli. Yəni hər bir, necə deyim sizə? Hər bir sənətimiz inkişaf etdiyi kimi, yəni bu da balaca bir sənətdir, yeni bir sənətdir, təzə bir sənətdir. Yəni uşaqlar özləri də hələ ki bunu yəni tam dərk eləməyə çalışırlar, professionallaşmağa çalışırlar. İnşallah yəni inkişafa doğru gedirik. Gün o gün olar ki, yəni bizim də vaynırlarımız inşallah dünya uğurlu. Bəli, bəli. O bayrağımızı. Bəli, bayrağımız öz bayraqlarını tutub qabağa gedə biləcəklər. Mən tərəfdən soruşmaq istəyirəm. Tale, çəkdiyiniz vaynlarda nə mesaj verirsiniz? Çəkdiyiniz videoların, gülməli videoların mesajı nədir? Nə ötürürsünüz tamaşaçıya? Hərəsi bir mövzuda olur. Açığı, yəni qısa bir, yəni mən ancaq bundan danışacağam deyə bir şey yoxdur. Siz heç vaxt ləhcə ilə güldürmürsünüz? Yox, bacarmıram çünki. Yəni ləhcə qabiliyyətim yox. Ümumiyyətlə hər hansısa bir mesaj olmalıdır ümumiyyətlə vaynlarda. Mən elə bir Muradlandə yaxşı bir şey qeyd elədi. Yəni yazmağa sözü olan adam yazmalıdır. Çəkəndə yəni bu adam bir şey deyim. Mən məsələn baxıram və həqiqətən onun fərqində varam. Yəni Talehin yazdıqları və çəkdiyi deyirsiniz ki 45 min insandır. Yəni belə deyim də sosial şəbəkələrdə 45 min böyük bir rəqəm deyil. Əslində qalsa Facebookda da 46 min insan var. Hələ o dost aktiv izləyici demək deyil. 45 min insan sadəcə yazılıbdır. Amma Tarih həqiqətən də biraz digərlərindən fərqlidir. Müəyyən bir dərəcədə orada müəyyən bir bu deyim də sosial şəbəkə vaynlar çəkir deyilənə görə. Deyil, sambalı və digər kimi məsələ sonra qalsın amma müəyyən bir sosial şəbəkə fəlsəfəsi deyilən bir şeylər var. Amma o demək deyil ki, Elçin çəkdiyi fəlsəfəsiz bir şeylər. Açıq deyim, onu da bacarmaq lazımdır. Onu hər adam bacarmır. İndi siz deyirsiniz ki, kimsə biri geyinib, qadın paltarını girib, obraza girib, nənəsə eləyib. O, siz o bir dəfəli bir işdir. Onu bir dəfə eləyə bilirsin. Onu, sən gəl 10 dəfə, 15 dəfə elə, gör, eyni maraqda qalacaq mı insanlar? Amma Elçin 15 dəfə eləyir yəni. Elədi də, bacardı da, qazandı da. Onun qeyri-adiliyini bir qədər bir göstərir şey var, ki, bir şey var. Bir janr üstə. Mən bir şey istəyirəm. Bunu biraz çoxdan sonra üzrəcəm, birazdan bitirəcəm yəni. Söz verəm. Bir şey var ki, Telman Adgözalov gözəl bir bizim aktyorumuz. Çox gözəl bir sədadır. Bir də yaxşı bir söz. Dedi de, Azərbaycanda deyir, o sən dediyin yumor yoxdur. Ləhcə var. Adi ləhcədə istənilən sözü dedin, o iki qat yumor yaradır. Doğru bir ifadə idi. Amma digər tərəfdən əlbəttə ki, indiki dünya, indiki dövr, mən deyərdim ki, sürət dövrüdür. Sürət dövrüdür. Məncə blitz suallarımıza keçmək olar. Hoppa, blitz suallarınız biz, var. Biz qonaqlarımızın xüsusi olaraq ikisi üçün bir blitz sual hazırlamışıq. Suallar DJ-miz bizi müşahidə eləyəcək. Murad bəy və Rəhim Rəhimli suala sualdan cavab vermək olmaz və eyni zamanda qısa lakonik və düşünmədən tez cavab. Bəli, bəli, əlbəttə ki. Başlayaq Murad Dadaşovdan. Başlayaq. DJ, please. Səs. Mən hazır. 1 milyon manat müqavilində Murad Dadaşov nə edə bilər? Heç nə. Qorxduğunuz maksimum çəki nə qədərdir? Qorxduğum maksimum çəki 130. 130-dan çox olmayıb yəni. Maksimum. Kim? Siz nə qədər olub sizdə? Məndən söhbət gəlmir, ümumiyyətlə deyirəm. 130 kilo mənə bir qorxulu gəlir. Nə olursa olsun belə. Növbəti sualımız bir PSG azarkeşi kimi Barcelonaya sözünüz. Adam olur. Uşaqlığımızda məşhur bir sual vardı. Van Dam döyər yoxsa Bruce Lee? İndi belə deyək, Murad Dadaşov döyər yoxsa Acun? Baxır haray vuranda. İctimai yerdə sizi nə pərt eləyə bilər? Nə baş versə bir abrı olarsın? Min dənə şey. Çox şey var ya. Heç nə. Heç nə pərt eləyə bilməz. Quzunun hansı yeri yeməlidir? Harası yeməlidir quzunun? Daha çox yeməlidir. Kim nə bəyənirdi? Kim nəyə bəyənirdi? Nədən imtina etmək sizə çox çətinliklə başa gəlib bu vaxta kimi? Çox düşünürüm Murad müəllim. Yox, düşünmürəm. Mən mövqeyimdən də
sadiq mövqeyimdən. Mən ondan heç vaxt övməmişəm. Gecə istədim ciddi olsun da biraz. Bir dənə cavab. Bir dənə gecə saat 3-də aclıq güc gələndə köməyə nə tapır? Köməyə nə çatır? Soyucunu açanda nə tapırsınız oradan? Soyucu özü gəlir. Soyucu özü bir köməkdir. Ay, şükür gəldik. Açıldı. 30 il sonra özünüzü harda görürsünüz? 30 il sonra mən özümü görürəm bir təyyarədə. Harasa gedirsiniz? Hə, kefə. 30 il sonra mən bir işləməyəcəm. Yəni kefə gedəcəm. Və son sual. Sonuncu sualımız var. Monika Bellucci-nin nəyi çatmır və yaxud da kimi? Mən çatmıram. Mən çatmıram. Hər şey var, bir də mən çatmıram həyatımda, valla. Çox maraqlı oldu. Yazıq bədbaxt. Bədbaxt kəpək qızı. Yazıq qalıb. Sıra da Rəhimlidədir. Rəhim, sizə suallarımız var. O qədər hazır cavab deyiləm, ha? Biləsiniz yəni. Problem yoxdur. Yəni o cür duzlu məcəli cavab verə bilmir. Bilməli. Duzlu masanız da fərqi yoxdur. İstənilən cavabımız bizim üçün yəni qəbuldur. Rəhim, hansı... Rəhim Rəhimli, hansı halda metroya yaxud avtobusa minər? Hansı halda metroya yaxud avtobusa minərsiniz? Ürəyim istədiyim halda. İstədiyinə sağlam. Ürəyim istədiyim. Heç bir kompleks yoxdur. Yox. Qətiyyən. Bakının harasında olmamısınız? Bakının harasında olmamışam. Deyə çağırsınlar, yəni gedin oranı da görün. Maştağada olmamışam. Maştağada olmamışam. Qonaq aparmaq lazımdır. Qonaq aparmaq lazımdır. Belə bir sualımız var. Rəhim Rəhimli, nəyi almağa pulu çatmır? Nə almağa pulu çatmır? İndi hal-hazırda. Bəli, hal-hazırda. Bentley almağa pulu çatmır. Və WhatsApp-da ən son mesajınız kimə yazılıb və nə yazılıb? Ən son mesajı... Baxmaq olar mı? Məncə Arifə yazıb olub. Ən mesaj, ya, səni yoldan götürmüşəm. Yollarda qalasan səni. Aygün Kazmova yazılıb. Nə yazmışsınız? Yazmışam ki, aşkım bugün özünü necə hiss edirsən? Cavab gəlib mi? Gəlib. Hadi buyurun. Cavabı gəlib. Cavabı da gəlib. Möhtəşəm. Belə bir sualımız var. Bilməm necə reaksiya göstərəcək Rəhim. Elariz ilə Rəhimin oxşar cəhəti nədir? Elariz ilə Rəhimin oxşar cəhəti... Murad bəyəm, Pamagici. Pamagici. İkisi də müğənnidir. Oxşar cəhəti, hə, ikisi də. İkisi də müğənnidir. Rəhim möhkəm əsəbləşəndə necə sakitləşir? Oyda. Elariz ilə zəng vurur. Ay, sağ ol. bu başqa şeydir. Eynən, eynən. Harada mahnı bəstələmək mümkündür? Yuxuda, hamamda, yoxsa sükan arxasında? Məncə hamamda. Çünki məndə hamamda olur daha çox. Var elə bir bu mahnı. Hamam mahnıları silsilə diski var. Santexniklar sevdiyi bir disk var. O duş kabini... Quranlardan gəldi bu prodüserlik. Niyə Sezen Aksu'nun bir dənə var məsələn hamamda yazır. Hamam bizə nasib olur inşallah. Boyuna da posuna da min maşallah. Səndən bizə gələcək cəfası. Allara illərə inşallah. Bir hamamda yazmışam bunu. Valla mən də yazıram hamamda mahnı. Bir dəfə də keçmir. Biri də keçmir. Nədənsə bilirəm bunu. Valla niyə mən bir dəfə yadımda xatırlayıram. Əndər müəllim Mansurov demişdi ki, çox üzr istəyirəm. Bəli. Hamamın yanında nə olur? Tuvalet. Ayşe, mən mahnımın birini orada yazmışam məsələn. Eldar müəllim. Yaradıcı insanlar yəni harda yani, tərk edəcəyini bilməsin. Yəni harda gəlir yaşa bilər, bəli. O mahnı yadda qaldı yoxsa yox? O da vacib. O da vacib yani. Və... O da çox vacibdir hər yer. Və məşhurlaşmaq istəyən gənc müğənniyə birinci nə lazımdır? Pul. Səs, görünüş, yoxsa pul? Pul, yəni pul, pul, görünüş, səs, qoyun kənara. Restorana gedəndə birinci nəyi soruşursunuz? Menyunu yoxsa Wi-Fi? Sonra girəndə... Buradan deyəcək, elarici soruşur. Elarici soruşur. Ya, təbii ki, menyunu soruşur. Əlbəttə. Sizə səhvən zəng eləyib, nə soruşublar? Səhv düşüb, nə deyiblər? Səhv düşüblər? İdarə soruşublar, bilməm, bura televiziyada... Tanımıyorlar Rəhim Rəhimli telefonu götürən. Yox, olmayıb. Amma məsələn, bir də görsən, sifariş taksi verəndə falan səsimdən tanıyırlar, çox. Çox sağ ol. Yekunlaşdırdı, alqışlar gəlsin. Oh, biz programımızı
yekunlaşdırmaq üzrəyik. Bəli. Ümid edirik ki, ilk verilişimiz idi. Hansısa bir səhvləriniz olsa üzrlü sayarsınız. Bəli. Və təşəkkür edirik bütün qonaqlarımıza. Pəncərəni bu qədər genişlətdik. Açıq pəncərə bundan sonra hər bazar səhər saat 10-dan 12-yə qədər efirdə olacaq. Yenə maraqlı qonaqlarımız olacaq və söz verirəm ki, bu qonaqlardan hər biri nə vaxtsa yenə bizim qonağımız olacaq. İnşallah. Yəqin ki, mən sizə bir söz deyim dostlar. Mən bu gün bura gəlməmişdən öncə bir kitabçam vardır mənim. Bir yaradıcılıqla əlaqədar falan, televiziya ilə əlaqədar. Baxdım ki, mən 17-ci proqramdakı hansı ki ilk proqramın qonağıyam mən saymışam. Uğurlu olsun. İnşallah inanıram ki uğurlu olacaq. Çox sağ olun və ona görə də Rəhim müəllimin xüsusi bir təqribə eksperimental Rəhim. Yəni hansı eksperiment varsa Rəhim müəllim onun üçündür. Və dostlarımıza təşəkkür edirik gəldiyinizə görə. Yenə sizinlə görüşəcəyik. Çox sağ olun. Sonda Rəhim Rəhimdən bir mahnı. Biz bu mahnını hazırladıq, amma efirdə oxumağa çox ehtiyat etdik. Amma Murad müəllim dadaşımın komandası ilə əlaqə yaratdıq və onlar bizə o şəraiti yaratdılar. Məhz sonuncu milyonlardır izlədi. Murad müəllimin yəni ki və onun komandasından sağ olsun Tural Sevdimal o şovunu qurdu və biz milyon izləyicilərin neçə illərdir gözlədiyimiz, sevdiyimiz o reality şovunu, maşın şovunun son finalında oxudu və dəhşət uğur gətirdi. 1-2 Mahnı görü partlayış. Boş edici. Qaralda qaralda qanının qırma qanadının bastalama damarının damarının qaralda qaralda qanının qırma qanadının rəhim gətir davamını. Şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay. Sevən sevənlə oynamaz, əsəbini dökmə etmə naz, qulaq az dilə mən anlamaz, bəlkə heç olmadı bir də şans. Münasibətə saxla balans, hər şey olsa da az olsun taraz, səbr et biraz yoxsa yox xilas, sonra edərsən ehtiras. Bastalama damarının damarının qaralda qaralda qanının qırma qanadının bastalama damarının damarının qaralda qaralda qanının qırma qanadının rəhim gətir davamını. Şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay. Onun damarını oynatma kız, dünən olanı bugünə qatma kız, hər an aranı qaynatma kız, elə öz dediyin dədi bağlanmır ağız. Asla asla bastalama, delikat dala sözü baltalama, asla asla bastalama, sözü baltalama, bastalama damarını. Damarının qaralda qaralda qanının qırma qanadının bastalama damarının damarının qaralda qaralda qanının qırma qanadının rəhim gətir davamını. Şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay. Hele dedi yine değil ana değini durmadan, hele cevap kaytarır yerinde donur adam. İsteyini de ona hatırına tokunmadan, bir canlı sus yerində oturmadam. Səs günlərindən əsə vurub başa, ağıl verilib amma xərclənib göz qaşa, sənə susmaq yaraşar, bəsdi qurdun tamaşa, belə getməz yaşam. Bastalama damarını. Şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay şinalayda yavrum şinalay şinalayda şinalayda opa şinalay.
işindən nəyə?